Salam, axşamınız xeyir, hamınızı salamlayıram. Ümid edirəm səsimi eşidirsiniz. Biz sizin mikrofonları hələ ki bağlamışıq, çünki çoxsuz, biraz əlavə səslər olur deyə ekranda, ona görə bağlamışıq səsi. İnşallah ki, dərs bitəndən sonra, webinar bitəndən sonra sizin suallarınız üçün mikrofonlar açılacaq. Və yaranan sualları verə bilərsiniz. Bu webinar ərzində yaranan sualları verə bilərsiniz. İlk öncə özüm haqqında məlumat vermək istəyirəm. Qurbanov Şahin, Kaspian Rail'in baş mühasibiyəm, eyni zamanda Saporta MMC-nin maliyyə menedjeriyəm. 2009-cu ildən başlayaraq mühasib olaraq fəaliyyətə başlamışam. İxtisasım maliyyə kreditdir, həm bakalavr, həm magistratura pilləsi üzrə. Mühasibatlığın bütün sahələrində çalışmışam. Yəni, mühasibatlığın sahələri dediyim, yəni satışın mühasibatlığı, material uçotunun mühasibatlığı, vergilər üzrə mühasibatlıq hissəsi bütün sahələrində çalışmışam. İstehsalatla bağlı bugünkü webinarımız istehsalata həsr olunub və istəyərdim ki, istehsalatla bağlı sizinlə biliklərimizi paylaşaq, bölüşək. Bu təcrübəm müddətində, yəni 2009-cu ildən bugünə qədər olan təcrübəm müddətində ən uzun müddətli təcrübəm 8 il müddətində Carlsberg Azərbaycan şirkətində olub. Bu pivə istehsalı zavodudur. İstehsalat sahəsi ümumiyyətlə mühasibatlıq sahəsində ən çətin, ən mürəkkəb və eyni zamanda ən maraqlı bir sahədir. Niyə? Çünki istehsalat rutin bir şey deyil. İstehsalat standart bir şey deyil. İstehsalat prosesində mühasibatlığın bütün sahələrinə rast gəlirsiniz. Sadə bir şey deyim, məsələn, sırf satışla bağlı mühasibsizsə, siz heç vaxt istehsalata rast gəlməyəcəksiniz. Amma istehsalatla bağlı mühasibsizsə, mütləq şəkildə siz satışın bir parçası olacaqsınız. Və istehsalat sahəsində alacağınız təcrübə, istehsalat sahəsində alacağınız mühasibatlıqla bağlı biliklər inanın ki, əvəz olunmazdır. Bugün biz çalışacağıq. Əslində bizim kursumuz müddətində istehsalat özü çox böyük bir mövzudur və iki dərs əhatə edir. Biz çalışmışıq bu webinarımızda çox qısa şəkildə bu amma vacib hissələrini istehsalatın uçotu ilə bağlı vacib hissələri sizinlə bölüşək. Okay? İlk öncə biz başlayaq. Biz bu webinarımız müddətində nələri öyrənəcəyik? Biz mütləq şəkildə öyrənəcəyik istehsalat əməliyyatları. Yəni istehsalat əməliyyatları dedikdə nə nəzərdə tutulur və istehsalat əməliyyatları bizim uçotumuzda necə əks olur? Digər tərəfdən biz istehsalat məsrəfləri və maye dəyərinin formalaşmasını sizinlə təhlil edəcəyik, öyrənəcəyik. Maye dəyərinin formalaşması dedikdə biz istehsal etdiyimiz məhsulun, sonradan satışa çıxartdığımız məhsulun maye dəyərinin formalaşmasından danışırıq. İstehsalatdakı xərcləri qruplaşdıracağıq. Yəni istehsalatla bağlı xərclər bildiyimiz kimi bizdə bir sıra xərclər var və heç də bütün xərclər istehsalatla bağlı xərclər deyil. Sırf istehsalatla bağlı olan xərcləri qruplaşdıracağıq. Digər tərəfdən maye dəyərinin düzgün formalaşmasına təsir edən prinsipləri izah edəcəyik. Maye dəyəri hardan formalaşır və necə yaranır? Okay? Başlayaq. Birinci başlayaq, istehsalat nədir? Uşaqlar, İstehsalat hər hansı bir sahibkarın, fərqi yoxdur, bu fiziki şəxsdir, hüquqi şəxsdir, heç bir önəmi yoxdur. Yaratdığı xidmət, məhsul. Hər bir sahibkar biznesə başlayanda, biznesi quranda onun qarşısında bir məqsəd olur. Gəlir əldə etmək. Və bu gəliri əldə etmək üçün isə, əgər istehsalat sahəsidirsə, bu gəliri əldə etmək üçün müəyyən məhsulları istehsal edib, həmin bu məhsulları bazara çıxarır. Və soveslə bu məhsullardan gələn gəlir də həmin sahibkarın, həmin şirkətin mənfəətini formalaşdırır. Aydın oldu?
Geçtik ikinci etap. İstihsalat prosesi bildiğimiz kimi malın alışından istihsalata kadar büyük bir prosestir. Ve bu proses haddinden artık mürekkep bir prosestir. Bu prosesin o kadar hırda elementleri var ki, az gibi mesela adi bir şey tesadüfiyle düşünürük ki çörek istihsalı ve bize de bir his gelir ki çörek istihsalı demek çok rahat bir şeydi. Unu aldın, hamuru yoğurdun, pişirdin, sattın. Aslında böyle değil. Bu çok mürekkep bir sıkıl geçir, mürekkep bir proses geçir. Bu prosesin terkibinde bütün istihsalatla bağlı bütün zavod emektaşları işler. Yani diyebilirsiniz ki insan resursları departamentinin istihsalata ne aidiyeti var? İnanın ki var. Sadece olarak birbaşa yok, dolayısıyla alakası. Dolayısıyla aidiyet var. Sizin istihsal ettiğiniz mahsullara bütünlükte zavod emektaşlarının aidiyeti var. Geldik istihsal ameliyatları. İstihsal hansı proseslerden geçir? Yani istihsal prosesi dedikte, istihsalat dedikte ümumiyyətlə nə nəzərdə tutulur? Harda başlayır və harda bitir? İstihsalat prosesi ilk öncə məhsulun, xam malın alınmasından başlayır. Yəni, biz uçotda mal və materialları iki qrupa bölürük. Materiallar bizim istehsalat məqsədi ilə aldığımız xammallardır. Mallar isə satış məqsədi ilə aldığımız və üzərində heç bir fiziki dəyişiklik etmədiyimiz məhsullardır. Hansı ki, məsələn, siz telefon satışı ilə məşğulsunuz da, siz hər hansı bir distribütordan telefonu alırsınız və öz dükanınızda həmin telefonu satırsınız. Bu telefonun üzərində heç bir fiziki dəyişiklik etmirsiniz. O olur sizin malınız. Bir de var ki, siz telefonu istehsal edirsiniz. Siz telefonun ehtiyat hisselerini bazardan, müxtəlif yerlerden alırsınız, cəmləyirsiniz və hemen bu aldığınız ehtiyat hisselerini birləşdirerek telefon istehsal edirsiniz. Və bu telefonu bazara çıxarırsınız. Alış prosesi, yəni xammal materialların alış prosesi başlayır tenderdə. Tender nədir? Tender sizin almaq istədiyiniz materialları sizə təklif edən şirkətlər arasında sizin etdiyiniz seçim. Məsələn, siz qovluq istehsal edəcəksiniz. Və bu qovluğun istehsalında lazım olan xammal materialları almaq üçün bir neçə şirkət var bazarda. Və bazara siz müraciət eləməklə, tender elan eləməklə bu şirkətləri öz zavodunuza cəlb edirsiniz. Öz şirkətinizə cəlb edirsiniz ki, baxın, biz qovluq istehsal edəcəyik və bu qovluq istehsalı üçün bizə bu materiallar lazımdır. Əgər bu materialların satışı həmin şirkətlərdə varsa, bu şirkətlər tenderdə iştirak edir və tenderdə iştirak zamanı onlar öz təkliflərini verirlər. Bu təkliflər müxtəlif cür ola bilər. Bəzi şirkətlər ola bilər ki, belə deyək, qovluq istehsal edən zavodun müxtəlif kriteriyaları var. Deyə bilər ki, mənə sırf qiymət maraqlıdır və yaxud da mənə sırf malın keyfiyyəti maraqlıdır və yaxud da mənə sırf ödəniş şərti maraqlıdır. Bunlar hamısı şirkət üçün vacib məqamlardır. Niyə vacib məqamlardır? Əlbəttə, malın keyfiyyəti bu mütləq bir şeydir. Yəni sən istəyirsənsə bazarda daimi olasan, bazarda reputasiya qazanasan, sən mütləq şəkildə malını keyfiyyətli eləməlisən. İkinci etap isə ödənişdir. Sən aldığın materialların pulunu nə vaxt ödəyəcəksən? Bu mütləq şəkildə sizə, belə deyək, şirkət rəhbərliyinə, şirkətin maliyyə şöbəsinə maraqlı bir sahədir. Mən şirkətdən pulu nə vaxt ödəyəcəm? Okay. Bu kriteriyalar arasında seçim etdikdən sonra tenderin qalibi elan olunur və tenderdə qalib olan şirkətlə müqavilə bağlanır. Bağlanmış müqavilə əsasında xammal materiallar ambara alınır. Şirkətin ambarına alınır. Deməli, biz istehsalatın birinci prosesini, birinci fazasını artıq etmiş olduq. Xammal materialları aldıq.
Aldıq, gətirdik, qoyduq şirkətin anbarına. Okay? Gəldik ikinci etapa. Ha, birinci etapın uçotu necə apardı? Bəs biz bunu uçotda necə əks elətdirəcəyik? Xammal materiallar bizim aktiv hesablarımızdır. Ümid edirəm ki, aktivlər, pasivlər haqqında müəyyən bir məlumatınız var. Olmayan əməkdaşları istəyirəm biraz məlumatlandırım bu barədə. Bizim var aktiv hesablarımız, var pasiv hesablarımız. Aktiv hesablar, ümumiyyətlə aktivlər var və pasivlər. Hesablar da yəni bunlarla eyni kombinasiyadadır. Aktivlər nədir? Şirkətin aktivləri şirkətə gəlir gətirən varlıqlardır. Qısa şəkildə desək, şirkətin pasivləri isə aktivlərin yaranma mənbəyidir. Yəni aktivləri yaradan nə varsa bu şirkətin pasivləri. Məsələn, şirkətin bir pul aktivi var. Bu pul aktivi hardan gəlir? Kapital qoyuluşu formasında olur. Düzdür mü? Deməli bu pul aktivinin yaranma mənbəyi kapital qoyuluşu. Deməli kapital qoyuluşu pasiv hesab. Və yaxud da şirkətin pulu var, pul aktivdir, aktiv hesabımızdır. Şirkətin pulu var, digər tərəfdə şirkətin, deyək ki, bu pulu bankdan götürdüyü kredit hesabına qoymuşdur. Şirkətin bankdan götürdüyü kredit nədir? Onun öhdəliyidir, onun borcudur. Öhdəlik pasiv hesabı. Okay? 201 də bizim aktiv hesabımızdır. Mallar, materiallar bizim aktiv hesabımızdır. Baxın, aktiv hesabların, ümumiyyətlə aktivlərin bir kriteriyasıdır. Aktivlərin kriteriyası nədir? Mütləq şəkildə şirkətə gələcəkdə iqtisadi fayda, iqtisadi səmərə gətirməlidir. Mütləq şəkildə pula çevrilmə qabiliyyəti olmalıdır. Biz buna gələcəkdə likvidlik deyəcəyik. Pula çevrilmə qabiliyyəti olmalıdır. Və istədiyi vaxt şirkət bunu satma imkanı olmalıdır. Yəni aktiv dediyim təkcə mal, material pul deyil. Bax, mənim əlimdə qələm varsa bu mənim aktivim. Bu dəqiqə sizinlə danışdığım kompüter mənim aktivimdir. Əynimdəki geyim mənim aktivimdir. Pula çevrilmə qabiliyyəti var, var. Mən bundan iqtisadi səmərə fayda götürürəm, götürürəm. Deməli bu mənim aktivim. Okay? Mal materiallar da bizim aktivimizdir. Biz materialların alışını, anbara daxil olmasını uçotda gösterdiğimiz zaman 201 nömrəli materialların uçotu hesabına, cebitinə, anbar hesabına yazırıq. 201 nömrəli hesabın debiti, 531 nömrəli hesabın isə kredi. 531 nömrəli hesab nədir? Mal satan da podratçılarla hesablaşmalı. Yəni kreditorlarla hesablaşmalı. Yəni mən material almışamsa, kiminsə qarşısında öhdəliyim. Nə vaxtsa kiməsə pul ödəyəcəm. Okay? Məsələn, 100 manatlıq mal almışıq. 100 manatlıq malın içində 18 manat həmin malların ƏDV-si var. O zaman nə edirik? 100 manatlıq malın ambara daxil edirik. Biz indi belə deyə də məlumat üçün deyim ki, ƏDV malın maya dəyərinə aid olur. Niyə? Çünki ƏDV gələcəkdə əvəzləşdirilir, dövlətdən geri alır. Alınır. Buna görə də biz ƏDV-ni əvəzləşdirdiyimizə görə malın maya dəyərinə daxil edirik. Müqabilləşmə olaraq da 201 nömrəli hesabın debitində yalnızca malın əsas məbləğini yazır. Yəni 100 manatdır. Öhdəlik olaraq da 531-də 100 manat ayrıca olaraq qeyd edilir. Bəs ƏDV-nin müqabilləşməsi necə olur? 241 nömrəli hesabımız var. 241 nömrəli hesabımız da aktiv hesabdır. 241 nömrəli hesabın debitində qalan məbləğ, daha doğrusu 241 tam aktiv hesab deyil. Biz aktiv, yəni hesablarımız 3 qrupa bölünür. Aktiv hesablar, pasiv hesablar və aktiv pasiv hesablar. 241 aktiv pasivdir. Yəni onun həm debitində, həm kreditində qalıq qala bilər. Terminologiya olaraq ola bilsin ki, sizə biraz çətin gəlir bəzi tələbələrə, dinləyicilərə. Yəni bu aktivlər, pasivlər, debit, kredit yəni özünüzü yormuyor. Biz fokuslanacağıq istehsalat hissəsinə, istehsalat prosesinə. Sadəcə mal materialın alışını sizə çatdırmaq istəyirəm qısa şəkildə. 241 nömrəli hesabın debitinə yazırıq. 18 manat, 100 manatlıq malın ƏDV-si. Okay? Və 531 nömrəli hesabın kreditində yazılı kreditor borclu. Niyə? Çünki həmən ƏDV-ni mən ödəyəcəm kreditora. Qısa bir misal gətirək. Biz gedib kompüter alırıq. Hansısa bir X
MMC'den kompüter alırıq. Həmin bu X MMC kompüteri bizə 100 manat və üzərində 18 manat ədəbi olaraq satır. Bu zaman biz nə edirik? 100 manatı da 18 manatı da həmin X MMC-yə ödəyirik. Yəni öhdəliyimiz onun qarşısında. Həm 100 manatı həm 18 manat. Sadəcə olaraq bir dənə nüans var. 100 manat mənim malım maya dəyəridir. 18 manat isə mən dövlətdən geri alacağam. Yəni mən şirkət olaraq özümü nəzərdə tuturam. Bu bizim biraz ədəbi geri ala bənzəyir. Ədəbi geri aldı da eyni prinsipdir. Sadəcə o dövlət bizə ödədiyimiz 18 faizi tam şəkildə yox, onun 17,5 faizini bizə qaytarır. Okay? Getdik dərşi. İkinci proses nədir? İkinci proses aldığımız xammal materialların istehsalata verilməsidir. Yəni düşünün ki, bir anbar var, material anbarımız var və bir də istehsalat anbarımız var. Harda ki istehsalat prosesi gedir. Yəni avadanlıqlar, qazanlar filan və istehsalat prosesi gedir. Bu istehsalat prosesinə xammal materialların ötürülməsi var. Mən ambarda olan materiallarımı ötürürəm istehsalat prosesinə. İstehsalat anbarına. Baxın, xammal materialların alışı zamanı çəkdiyimiz bütün xərcləri biz xammal materialın dəyərinin üzərində tuturuq. Məsələn, mal material aldıq, daşınma xərci var, yük gömrük xərcləri var və s. belə. Bunların hamısını biz otururuz xammal materialın dəyərinin üzərində. 5 manat aldığımız mala 2 manat daşınma xərci çəkmişiksə, deməli mənim anbarımda olan malımın dəyəri 7 manat. Və istehsalata da verəndə artıq 5 manat yox, 7 manat olaraq o gedir istehsala. İstehsalata gedən zaman nə baş verir? İstehsalata gedən zaman biz material anbarından fiziki olaraq materialları ötürürük istehsalat anbarına. Bəs müxabirləşmə necə olur? Müxabirləşmədə uşaqlar, biz materialları 201 nömrəli hesabın debitində atmışdıq, düzdürmü? Debit, aktivlərin debiti, aktivlərin artması deməkdir. Kredit isə aktivlərin azalması deməkdir. Əgər mən aktivimi götürüb istehsalata verirəmsə, bu zaman nə baş verir? Mənim aktivlərim azalır. Yəni mən həmin o 7 manatlıq aldığım bayaq materialı 201-in krediti yazmaqdan 202 nömrəli hesabın debitinə qeyd edirəm. 202 nömrəli hesab nədir? İstehsalat məsrəfləri. Baxın uşaqlar, bu istehsalat xərcləri deyil. Bu sadəcə məsrəfdir. Yəni biz bunu kapitallaşdırırıq. Biz istehsal eləyəcəyimiz malın maya dəyərini formalaşdırırıq. Çünki indi gələcək slaytlarda var görəcəksiniz. İstehsal etdiyimiz malın materialın dəyəri heç də təkcə aldığımız materialdan deyil. Biz istehsal etdiyimiz hazır məhsulun dəyəri təkcə materialdan formalaşmır. Ona təsir edən bir sıra başqa amillər var. Hazlar haqqındakı danışacağıq. İkinci müxabirləşməmiz nə oldu? 201 nömrəli hesabdan biz materialları göndərdik istehsalat anbarına. İstehsalat anbarı, ümumiyyətlə istehsalat prosesi uzun vədəli bir proses ola bilər. Bəzi məhsullar var ki, onların istehsalatı çox rahat. Yəni 1 saat, 2 saat, 10 dəqiqə, 15 dəqiqə çəkə bilər. Amma elə məhsullar var ki, onun istehsalatı günlərlə çəkir. Xüsusi saxlanma rejimi ola bilər. Xüsusi, məsələn, adi bir şey deyim, biz pivə istehsalatı idi. Pivə istehsalatında pivənin materialların ambara veriləndən sonra pivənin hazır formaya gəlib çıxması təxmini 20-25-30 gün arası çəkir. Yəni bir ay müddətində bizim belə deyək, məhsulumuz artıq istehsalata hazır vəziyyətə gəlib çıxır. Daha doğrusu satışa hazır vəziyyətə gəlib çıxır. Və bütün bu proses, bu sıkı, hansı ki o günlər ərzində toplanır. Məsələn, deyək, arpadan pivə çəkirdik. Arpanı verdik ambara, arpanın üzərində müxtəlif bir sıra inqridiyentlər verilirdi. Xmeli var idi, droji var idi, xüsusi aromatizatorları var idi. Bütün bu materiallar yığılır ambara. Ambarda istehsalat prosesi gedir. Arpanın qıcırdılması, pişirdilməsi, içinin əsas qisminin ayrılması və s.
Tüm bu proses kurtardıktan sonra o gelirdi gıcırma prosesine, gıcırmadan sonra hususi. Yani bu aylar çekebileceği bir proses. Ve bu müddet ərzində bizim ne kadar harcımız varsa biz bunların hamısını kapitallaştırırız 202 nömrəli hesap. Yani 202 nömrəli hesap hiç hesabı değil. Biz bak mesela xırda bir şey diyeyim. Bayağı biz materyal aldık, düzdür mü? Materyal aldık. Hatta materyal için pul versek bile biz onu harca silmiyoruz. Niye? Çünkü bizde gelirlerin, harclerin tanınması hakkında bir mevzumuz var. Geniş bir mevzudur. Gelirler, harcılar ne vakit alınır? İş, hizmet başa çattıktan sonra. İş, hizmet başa çatmayıpsa gelir ve harç tanınır. Ve biz de mala, materyala verdiğimiz pullar için harç tanımırız şirkette. Bunların hamısını kapitallaştırır. Şimdi sonraki slaytlarda size izah edeceğim. Ne vakit biz bunu harç gibi. Ama cari dönemde biz bunu harç gibi tanımırız. Okay. Biz istehsal ettiğimiz məhsullar sonraki etapta necə olur? Hara gedir? Bizim istehsal ettiğimiz məhsulları harada biz istifadə edəcəyik? İstehsalat ambarında kapitallaştırdığımız, yani uçot hesabı olarak 202 nömrəli hesabda kapitallaştırdığımız bütün bu vəsaiti, bütün bu məbləği hazır məhsul hesabına. Hazır məhsul hesabı 204 nömrəli hesab. Bax, 201'de, 202'de, 204'de aktif hesablar. Əgər xəbərləşmələrdə de biz bunun sübutunu görürük. Material aldıq, material ambarım arttı, 201'in cebinde yazdı. Material ambarından istehsalat ambarına məhsulları verdiğim 202 yani istehsalat ambarında məhsulun sayı arttı. Değeri arttı. Üçüncü etapta istehsalat ambarında istehsal ettiğim məhsuldan mən hazır məhsul formalaşdırdım. Hazır məhsulum arttı. Bunu da 204 nömrəli hesabın debitində qeyd aldım. Dolayısıyla biz 202 nömrəli hesabın kreditinden məhsulu çıxardık. 204 nömrəli hesabın debitini aldık. Bəs yaxşı. 202 nömrəli hesabın bayaq dediğim kimi debitində yalnızca biz materialların değeri mi oldu? Yox. Buna bir sıra başka amiller təsir. Bir bu amiller hansılarda olabilir? Birinci dediğimiz kimi istehsalatta istifadə olunan xam mal. Bunu zaten verdik. İstehsalatta 202 nömrəli hesabda. İkinci, istehsalat prosesinde işleyen işçilerin emek hakkı. Bakın burada bir nüans var. Şirketlerde ümumiyyətlə istehsalat prosesi ancak zavoddan ibaret değil. İstehsalat prosesinin inzibati binası var. İstehsalat prosesinde HR var, insan resursları departamenti var, PR var, satın almalar var, mühasibatlıq var, controlling şöbəsi var. Bütün bu şöbələrin hamısında işçilər var. Ama bu işçilər bizim istehsalat prosesinə birbaşa təmasda olan işçilər mi? Yox. Yani çok böyle primitif düşünelim. İnsan resursları departamenti olmasa ben çörek istehsal edə bilərəm. Bilərəm. Mühasibatlıq şöbəsi olmasa mən çörək istehsal eləyə bilərəm, bilərəm. Demək, mənim istehsal elədiyim hazır məhsula birbaşa aidiyyəti yoxdur. Dolayısıyla aidiyyəti var, əlbəttə. İstehsalatda işləyən işçilərin əmək haqqını mühasibatlıq hesablayır. İstehsalatda işləyən işçiləri işə insan resursları departamenti götürür. Sən istehsal etdiyin məhsulun reklamını PR şöbəsi eləyir. Bütün bunlar hamısı sənin istehsalatınla dolayısıyla əlaqəlidir, amma birbaşa əlaqəsi yoxdur. Birbaşa əlaqəsi olmayan xərcləri biz cari dönəmdə xərc kimi tanımlayırıq. Amma hansılar ki istehsalatla bağlı məsrəflərdir. Biz bunu kapitallaşdırırıq istehsalatın üzərində. Məsələn, bizdə zavodda
Zavodun bir pis dönemləri vardı, hansı ki artıq zavod belə deyək də çöküşünü yaşayırdı. Və kütləvi şəkildə ixtisarlara başladı. Və müxtəlif şöbələrdə ixtisarlar oldu və bizim bir şöbənin əməkdaşı, hansı ki bu təmizlik işlərinə baxırdı şirkəti, inzibati binanın təmizlik işlərinə baxırdı, amma məcburiyyət qarşısında qalıb həftənin 3 günü istehsalat binasında, 2 günü inzibati binada işləyirdi. Bu işçinin əmək haqqısı bölünür. İnzibati binada işlədiyi günlərə görə işlədiyi əmək haqqı cari dönəmdə xərç kimi tanınırdı. İstehsalatda işlədiyi günlərə görə isə əmək haqqı otururdu istehsal etdiyimiz pivənin maya dəyərinin üzərində və ya hər hansı bir məhsulun maya dəyərinin üzərində. Təkcə bundan bitmir. Bizim kommunal xərclərimiz, su, elektrik, qaz, bütün bu xərclər bölünür. Yəni sən ideal maya dəyəri çıxartmaq istəyirsənsə, sən real maya dəyəri çıxartmaq istəyirsənsə, bunu tam şəkildə bölməlisən. Yəni rəhbərlik baxı, yəni belə deyək də, təsisçi şirkəti təsis edən şəxsdir. Hansı ki, bu gəlirin əldə olunmasında maraqlı birinci şəxs. Və bu şəxs hesabata baxanda başa düşməlidir ki, mənim mənfəətim istehsalatdan formalaşır. Bəs inzibati xərcləri mənim mənfəətimə nə qədər təsir edir? Bəlkə mənim inzibati xərclərim çoxdur ki, bizdə də ixtisarlar buna görə başlamışdı. Şirkətin inzibati xərcləri çox idi. İstehsalat sahəsində bir işçini belə çıxartdı. İstehsalat sahəsində malın keyfiyyətinə dəymədilər. Niyə? Çünki istehsalat prosesində sən malın keyfiyyətinə, malın maya dəyərinə dəysən, birinci növbədə malının bazarda reputasiyası aşağı düşür. Yəni xırda bir şey deyək, tez-tez baş verən bir amildir. Çörəyin qiyməti qalxdıqca nə baş verir? Çörəyin çəkisi aşağı düşür. Yəni çörəyin maya dəyərinə təsir edir. Əslində belə olmalı deyil. Sən malın maya dəyərinə təsir eləməli deyilsən. Sən malın maya dəyərinə təsir eləsən, avtomatik olaraq sənin bazarda reputasiyan aşağı düşəcək. Bu da yaxşı bir hal deyil. Okay? Bəs bu kommunal xərclər necə? Kommunal xərcləri istehsalat prosesində böləndə nə edirik? Məsələn, deyək ki, su sayğacı. Dövlətin qoyduğu su sayğacı var və zavod ərazisinə daxil olandan sonra iki linya ayrılır. Bir linya gedir istehsalat binasına, bir linya isə gedir bizim inzibati binasına. Sən istehsalat binasına və yaxud inzibati binaya əlavə bir sayğac qoymaqla ya istehsalatın, ya inzibatinin sərfiyyatını ölçmüş olursan və arada qalan fərqi bölüşmürsən. Bu, mütləq şəkildə sənin düzgün, qanuna uyğun şəkildə maya dəyərin formalaşmasına gətirib çıxarır. Okay? Üçüncü xərc bizim aktivlərimizin amortizasiyası. Bu hansı aktivlərimizdir? Biz amortizasiya edirik yalnızca əsas vəsaitləri və qeyri-maddi aktivləri. Bölgü ilə desək uzun müddətli aktivlər. Müddət baxımından biz aktivləri iki qrupa böldük. Qısa müddətli və uzun müddətli. Uzun müddətli istifadə müddəti 12 ayda yuxarı olan aktivlərdir. Və biz amortizasiya elədiyimiz aktivlər də zaten istifadə müddəti 12 aydan yuxarı və dəyəri 500 manatdan yuxarı olan aktivlərdir. Biz bunlara deyəcəyik əsas vəsaitlər. Yəni bu aktivlərin amortizasiyası sırf istehsalatla bağlı aktivlərdirsə, sırf istehsalatda istifadə olunan avadanlıqlar, maşınlar, texnikalardırsa, biz bunları silirik istehsal etdiyimiz malın maya dəyərinə. Okay? Növbəti köməkçi materiallar. Köməkçi materiallar nədir? Bizim istehsalat prosesində istifadə olunan fix materiallar var və istehsalat prosesində cəlb olunan əlavə materiallar. Məsələn, bayaqki misal üzərindən götürək. Çörəyin istehsalında fix istifadə olunan ingredientlər undur, drojd, qabartma tozudur, sudur, duzdur. Yəni bildiyim reseptdə, bəlkə indi biraz düz demədim resepti,
Yəni bizim əsas istifadə elədiyimiz inqredientlər bunlar. Və bizim istifadə elədiyimiz bu ingredientlərdən əlavə ola bilər ki, sən çörəyin üstünə reseptdə yoxdur, sadəcə olaraq fərqlənmək üçün deyək ki, küncüt tökürsən və yaxud qara çörəyi tökürsən. Hansısa bir ingredient tökürsən, hansı ki, onsuz da sənin çörəyin formalaşır. Bunlar köməkçi materiallar. Yəni sən unsuz çörək bişirə bilməzsən. Qabartma tozsuz çörək bişirə bilməzsən. Amma o küncütsüz bişirə bilərsən. Küncüt köməkçi materiallar. Ona belə sərf elədiyin vəsaiti sən otuzduracaqsan istehsal etdiyin çörəyin dəyərinin üzərində. Aydın oldu? Və növbəti etap istifadə olunmuş digər əsas materiallar. İstehsalatda olan digər əsas materiallar dediyimiz bizim istehsalatla bağlı çəkdiyimiz digər bütün xərclərdir. Məsələn, istehsalatda istifadə olunan dəftərxana ləvazimləri, istehsalatda istifadə olunan təmizləyici vasitələr və s. Bunları siz malın maya dəyərinə daxil edə bilməzsiniz. Bunları siz inzibati xərc kimi silirsiniz. Yəni digər sair materiallar deyəndə bəzən tələbələr bunlarla səhv salırlar ki, hə deməli mən dəftərxana xərci istehsalatda istifadə olunursa mən bunu siləcəm maya dəyərinə yox. Bu sizin inzibati xərciniz. Çünki xırda bir xərclərdir, qlobal bir önəm daşıyır. İstehsalatda istifadə olunan digər xərclər nədir? İstehsalat zamanı materialların daşınması, istehsalat zamanı hazır məhsul anbarına daşınması, istehsalat zamanı qablaşdırma, bütün bunlar sənin istehsalat prosesinin bir ciklidir, hazırlanmasıdır. Qısa bir kriteriya deyim, mal satılana qədər çəkilən bütün xərclər, yəni satış vəziyyətinə gələnə qədər çəkilən bütün xərclər sənin maya dəyəri xərclər. Məsələn, qısa bir misal deyim. Düşünün ki, tort istehsal edirsiniz. Tort istehsalı ilə məşğulsunuz. İki reseptiniz var əlinizdə. Bir reseptdə tortu istehsal eləyib dərhal satışa çıxarda bilərsiniz. İkinci reseptdə isə siz tortu istehsal eləyəndən sonra tortun satışa yararlı olması üçün onun 6 saat soyuducuda qalması lazım. Bu nə deməkdir? Soyuducuda onun 6 saat qalması bu istehsalın bir tərkib hissəsidir. Sən onu soyuducuda 6 saat saxlamasan o tort olmayacaq. Yəni reseptin bir hissəsidir. Sən o tortu istədiyin kimi sata bilməyəcəksən. Satışa hazır vəziyyətə gəlməyəcək. Atıram da xüsusi bir resept. 6 saat qalmalı. Amma digər nədir? Digərini də sən soyuducuda saxlayırsan. Amma niyə soyuducuda saxlayırsan? Sadəcə xarab olmasın. Amma ikinci misalımızda söhbət xarab olmasın deyildi. Tortun hazır vəziyyətə gəlməsi idi. Birinci misalımızda harda ki xarab olmasın deyə biz soyuducuya qoyuruq. O soyuducu xərcləri sənin maya dəyər və aidiyyatı yoxdur. İkinci misalda hansı ki 6 saat soyuducuda qalmalıdır, o soyuducu xərcləri sənin maya dəyərinin bir hissəsidir. Yəni soyuducuya qoyulan zaman çəkdiyin xərclər sənin maya dəyərinin bir hissəsidir. Gəldik misala. Fərz et belə bir misal var. ABS MMC-yə ay ərzində 5 ədəd stol-stul dəsti istehsal edir. Mebel istehsalı üçün aşağıdakı xərclər çəkdik. 5000 manat dəyərində müxtəlif çeşiddə taxta materialları alınıb. Boya yapışqan üçün 2000 manat pul verilib. Sorry, yox. 5000 manat dəyərində müxtəlif çeşiddə taxta materialları boya və yapışqan alınıb. Sadəcə olaraq sürüşü. Boya və yapışqan alınıb. 2000 manat dəyərində mebel ustalarının əmək haqqıları olub. 1000 manat ofis işçilərinin əmək haqqısı olub, 150 manat istehsalat avadanlıqlarının amortizasiyası olub, 80 manat ofis binasında yerləşən printerin amortizasiya xərci olub, 100 manat isə sair təsərrüfat xərcləri. İndi
baxaq görək. Bizim stol dəstinə hansı məsrəfləri, hansı xərcləri stol dəstinin maliyyə dəyərinə daxil edəcək? Birinci başlayırıq 5000-dən. 5000 nədir? Taxta materialları, boya və yapışqı. Bu bizim istehsalatımızın birbaşa materialları. İstehsalatımızla bağlı olan birbaşa material sərfiyatı. Bunu birmənalı şəkildə silirik malın maya dəyəri. Yəni 202 nömrəli hesaba. İkinci 2000 manat dəyərində mebel ustalarının əmək haqqı var. Biz dedik ki, istehsalatla bağlı işçilərin əmək haqqısını da biz istehsalat məsrəflərinə aid edirik. Burada da 2000 manatı daxil edirik 202 nömrəli hesabın cebinə. Üçüncü 1000 manat ofis işçilərinin əmək haqqı. Biz dedik ki, inzibati bina ilə bağlı olan xərclərin istehsalata aidiyyəti yox. Və bizim istehsal edəcəyimiz malın maya dəyərinə aidiyyəti yox. Deməli, biz 1000 manatı siləcəyik cari dönəmdə xərcə. 701 nömrəli, 721 nömrəli hesab inzibati xərclər. Silirik 721 nömrəli hesabı. 150 manat istehsalat avadanlıqlarının amortizasiyası. Biz dedik ki, İstehsalat prosesində istifadə olunan avadanlıqlardır, maşınlardır, texnikalardır, əsas vəsaitlərdir. Bunların hamısının amortizasiyası gedir istehsal etdiyimiz malın maya dəyərinin üzərinə. Yəni biz 202 nömrəli hesabda 150 manat istehsal etdiyimiz avadanlıqların, daha doğrusu istehsal etdiyimiz hazır məhsulun hansı avadanlıqlardakı istehsal olunub, onun amortizasiyasını otururuz istehsal olunmuş malın maya dəyərinin üzərinə. Və növbəti 80 manat ofis binasında yerləşən printerin amortizasiya xərci. Biz demişdik ki, ofis binası inzibati binadır və inzibati bina ilə bağlı bütün xərclər cari dönəmdə xərc kimi tanınır. İstehsalata salınmır. İstehsalat məsrəflərinə aid edilmir. Deməli 80 manatı da mən cari dönəmdə xərc hesablayacağam 721 nömrəli hesaba. 100 manat təsərrüfat xərcləri isə o bayaq dediyim o dəftərxana xərcləridir, təmizlik vasitələridir və s. Təsərrüfat işləri ilə bağlı olan xərclər 100 manat civarında təşkil edib, bunu da biz cari dönəmdə inzibati xərc kimi silirik. İndi müxabirləşmələrinə baxaq. Müxabirləşmələri bu formada olacaq. 202 nömrəli hesabım. Bax, biz 202 nömrəli hesabda bütün məsrəflərimizi kapitallaşdırırıq. 5000 manatı kapitallaşdırdıq. 2000 manatı kapitallaşdırdıq. Gəlin bunu başlayaq. 2000 manatı kapitallaşdırdıq. 1000 manatı inzibati binada olan işçilərin əmək haqqını sildik xərcə. İstehsalat binasında olan avadanlığın amortizasiyasını sildik istehsalat məsrəflərinə 150 manat. 80 manat inzibati binada olan printerin amortizasiyasını sildik inzibati xərcə və sair materialları da sildik, sair məsrəfləri xərcləri də sildik xərcimizə 720 nömrəli hesaba. Burada nə baş verdi? Bizim istehsal etdiyimiz hazır məhsulun maya dəyəri nə qədər oldu? 202 nömrəli hesabın cebində 5000, 7000 və 150 manat. 7150 manat bizim istehsal etdiyimiz hazır məhsulun maya dəyəri formalaşdırdı. Deməli 202 nömrəli hesabın cebində yığılmış məbləğ bizim istehsal etdiyimiz hazır məhsulun maya dəyəri. Deməli mən həmin hazır məhsulu satanda da bu maya dəyəri üzərindən çıxış edəcəm. Ümid edirəm hər şey aydın olur sizə. Çətinlik çəkmirsiniz. Okay? Uşaqlar, istehsalat zamanı bizim istehsalat ümumiyyətlə iki qrupa bölək də belə deyək. Var hər hansı bir malın materialının istehsalatı. Bir də var tikinti sahəsində istehsalat. Tikinti sahəsinin istehsalatı daha mürəkkəb, daha uzun müddətli. Yəni hazır məhsul düşünün, bir ay, 2 ay müddətində başa gəlir. Amma istehsalat illərlə çəkə bilər. Tikinti sahəsi illərlə çəkə bilər. Tikintidə də sən hər hansı bir məhsul istehsal edirsən. Tikintidə də sən bina tikirsənsə, bu sənin hazır məhsulundur.
Sabah satacaqsan bu binanı. Hazır məhsulun formalaşacaq, satacaqsan bu binanı. Və bina tikilişi zamanı çəkilən bütün xərcləri sən kapitallaşdırırsan. Bu kapitallaşma 203 nömrəli hesabda başlayır. 203 nömrəli hesabın debitində biz bina üçün sərf olunan materiallar, işçi heyəti ilə bağlı xərclər, amortizasiya xərcləri və s. bunların hamısını kapitallaşdırırıq 203 nömrəli hesabda. Rahim, biz dərs qurtarandan sonra suallarınızı xahiş edirəm qeyd edin. Dərs qurtarandan sonra bir hardasa 15-20 dəqiqə müddətində mikrofonları açacağıq və suallarınızı verə bilərsiniz. Okay? Gəldik istehsalat prosesində bizim aldığımız xammal materialların kapitallaşması. Misal üzərindən baxaq. Düşünək ki, Union Project şirkətidir. Şuşa şəhərində Mollapənah Vaqifin məqbərəsinin təmirini öz üzərinə götürüb və təmir zamanı smeta çıxardı və smetaya əsasən 120 min manat bu təmir xərcləri təşkil edib. Və Union Project şirkəti bu təmir xərcini öz üzərinə götürüb, Union Project şirkəti buradan hansısa bir gəlir əldə edir. Düzdürmü? Öz mənfəətini də üzərinə qoyur və 150 min manat invoice kəsir. Bax, bu işin dəyəri 150 min manat. Mən bu məqbərəni təmir eləyib, bu dizaynı da sizə verəcəm, filan müddətə dəyəri olacaq 150 min manat. 150 min manat Union Project şirkətinin gəliridir. 120 min manat, 120 min manat isə tikinti ilə bağlı olan məsrəflərdir. Yəni xərclərdir. Arada qalan 30 min Union Project-in mənfəətini təşkil edir. Düzdür? Gəlirik materiallar. 60 min manat dəyərində material işlənəcək. Metaya əsasən 60 min dəyərində material işlənəcək. Baxın, bunu əslində qəpiyə-qəpiyə yazmaq mümkün deyil. Real deyil bu. Mütləq şəkildə orada əlavə xərclər formalaşacaq. Və smeta tərtib olunanda, həmin bu təklif olunanda bunlar hamısı nəzərə alınır. Və 60 min manat dəyərində material xərcləri dedikdə bütün bu əlavələr də onun içində nəzərə alınır. İşçilərin əmək haqqısı 25 min olacaq. Burada işləyən işçilərdən söhbət gedir. Topoqrafiya memarlıq işləri 5 min manat təşkil edəcək. DSMF ayırmaları 6600 olacaq. Bu işçilərlə bağlı olan DSMF xərcləridir. Beton avadanlıqların amortizasiya xərci 3400 manat olacaq. Nəqliyyat, geyim və sair xərclər 20 min manat. Baxın uşaqlar. Bu xərclərin hamısı sırf istehsalatla bağlı olan xərclərdir. Yəni burada bir inzibati xərc yoxdur. Union Project şirkəti smeta verəndə yazmır. Mənim mühasibimin əmək haqqısı bu qədərdir. Mənim PR şöbəmin əmək haqqısı bu qədərdir. Və yaxud da mənim texniki şöbəmin əmək haqqısı bu qədərdir. Yox. O sırf istehsalatla bağlı, yəni bu proyektlə bağlı smetaya hansı məbləğlər daxil olacaqsa, bu istehsalat prosesində, bu təmir işində kimlər iştirak edəcək, hansı xərclər çəkiləcəksə yalnızca onları daxil. Yəni əlavə xərc burada yoxdur. Deməli bu xərclər hamısı kapitallaşacaq 203 nömrəli hesabın debitində. Biz bayaq 202 nömrəli hesabda kapitallaşdırdıq, indi isə 203 nömrəli hesabda kapitallaşdırırıq. Okay? Müqabiləşmə də bu formada olacaq. Bütün materiallar, əmək haqqı, sair kreditorlar, DSMF, amortizasiya, bütün bunlar hamısı kredit öhdəlik formalaşdırmaqla debitində 203 nömrəli hesabda kapitallaşacaq. Okay? Şuralar, hazır məhsul deyəndə belə bir nüans var. Bəzən ola bilər ki, hər hansı bir mal, material eyni fiziki formadadır, amma hər şirkət üçün müxtəlif qəbul. Məsələn, deyək ki, bizim kompüterin klaviaturası. Kompüterin klaviaturanın üstündə bu hərflər var. Deyək de, bu knopkalar var. Okay? Və bu hərfləri istehsal edən bir zavod var. Bu hərfləri istehsal edən zavod üçün bu hərflər hazır məhsul. Düzdür? Bu kompüteri istehsal edən zavod üçün isə bu hərfləri o şirkətdən alır.
Bu hərflər material funksiyasını daşıyır. Bax, hərf eyni hərf. Fiziki forma olaraq dəyişmir. Sadəcə olaraq istehsal edən şirkət üçün bu hazır məhsuldur. Alıb ondan material kimi istehsal edən şirkət üçün isə material. Bəzən ola bilər ki, hansısa bir arada distributor şirkət istehsal olunmuş həmən bu hərfləri alır və olduğu kimi satır başqa bir şirkət, başqa bir zavoda. Və bu alqı-satqı prosesində bu şirkətin aldığı həmin hərflər mal kimi çıxış edir. Baxın, eyni rəqəmdir, eyni hərfdir, eyni fiziki formadır, heç nə dəyişmədi. Sadəcə olaraq bir şirkət üçün bu hazır məhsuldur, digəri üçün maldır, digəri üçün isə materialdır. Yəni bunları qarışdırın. Getdik istehsalat prosesi başa çatdı. Yaxşı. İstehsalat prosesi başa çatdıqdan sonra nə baş verir? İstehsalat prosesi başa çatdıqdan sonra mən 202 nömrəli hesabımda kapitallaşdırdığım bütün nə məbləğ var idisə verirəm 204 nömrəli hesaba. 202 nömrəli hesabın krediti, 204 nömrəli hesabın debiti. 204 nömrəli hesabın debitində mənim hazır məhsulum formalaşır. Artıq mən bu hazır məhsulu satışa yararlı vəziyyətə gətirmişəm. Bəs yaxşı, hazır məhsul formalaşdı. Sonra nə baş verir? Formalaşmış hazır məhsulu biz çıxarırıq satışa. Hazır məhsulun müxabirləşməsi dediyimiz kimi 202 nömrəli hesabın kreditindən 204 nömrəli hesabın hazır məhsul hesabının debitinə. Bəs yaxşı, satış zamanı nə baş verir? Biz bu qədər material aldıq, bu materialı istehsalata verdik. İstehsalatda küllü miqdarda xərç çəkdik, amma heç yerdə xərç tanımadık. Nə vaxt xərç tanıyacağıq? Biz xərci o vaxt tanıyırıq ki, həmən hazır məhsulumuzu satırıq. Bax, biz dedik ki, xərc nə vaxt tanınır? İş xidmət başa çatar. Şirkətin məqsədi amalı nə idi? Şirkətin məqsədi gəlir əldə eləmək idi. Gəlir əldə eləmək üçün bu istehsalat prosesi işə saldı. İstehsalat prosesində hazır məhsul formalaşdı və həmin bu hazır məhsulu satışa çıxardı. İstehsalat prosesi bitdi. Şirkət gəlirini əldə elədi. Satış oldu. Deməli mən xərc kimi tanıya bilərəm. Uşaqlar, bizim xammala, materiala verdiyimiz pul, istehsalatla bağlı çəkdiyimiz bütün xərclər yalnızca həmin məhsulu satdığımız an xərç kimi tanınır. Satmasaq xərç olaraq tanınır. Məsələn, ayaqqabı istehsal edirsən, ayaqqabının istehsal prosesi 2 ay çəkir. Məsələn, bu real deyil dediyim, fərz elək ki, 2 ay çəkir. Ayaqqabının istehsalı 2 ay çəkir. O zaman nə baş verir? Birinci ay istehsalat prosesində sən verdiyin xammal materialı, birinci ay verdiyin işçilərin əmək haqqları, birinci ay istehsalatla bağlı çəkilən bütün digər xərclər, amortizasiyası olsun, sair xərclər olsun, bunlar hamısı sadəcə olaraq kapitallaşır. 202 nömrəli hesabda kapitallaşır. Cari dönəmdə xərc kimi tanımır. Niyə? Çünki hələ ayaqqabım hazır deyil və satışa çıxarılmış. İkinci ay başlayıb, ikinci ay istehsalatın növbəti etapı başlayıb. Boyama filan. Bu zamanda müxtəlif xərclər çəkilir. Yenə ikinci ay işçilərin əmək haqqıları var, amortizasiya xərcləri var, avadanlıqların və s. Bütün bunlar toplandıqdan sonra ikinci ayın sonunda bizim hazır məhsulumuz formalaşır. Amma mən bunu ikinci ay satmadım. O mənim anbarımdadır. Deməli, mən bunu xərc kimi tanımayacağım. Xərc kimi o halda tanınır ki, artıq geriyə dönüş yox. Hal-hazırda nə baş verdi? Hal-hazırda sən istehsal prosesini elədin və sənin anbarında o 202-də yığılmış məbləğlər var. Ya. Onların dəyərində bir ayaqqabı var. Ayaqqabı da sənin aktivin. Sizdə sadəcə olaraq aktivlər yerini dəyişdi. Xərc olmadı, xərc tanımadı. Sadəcə olaraq aktivlər yerini dəyişdi. 204 nömrəli hesabda yığılmış aktivimiz olaraq qaldı. Üçüncü ayda həmən bu ayaqqabını mən satdım. Üçüncü ayda həmən bu ayaqqabını
satdığım an mən xərcdarım. O ayaqqabıya çəkdiyim bütün xərclərdən azad olur. Yəni nə mənada azad oluram? Yəni xərc kimi. Axır ki şirkətin bir xərci formalaşdı. Nə vaxt? Həmin istehsal etdiyi ayaqqabıları satandan sonra. Satmasa o ayaqqabı illərlə qalsa o şirkət onu xərc kimi tanımayacaq. Xərc kimi tanıya bilməz. Niyə? Çünki hələ istehsalat prosesi başa çatmır. Baxın uşaqlar. Xərcin tanınmasına aid bir qısa misal sizə deyəcəm. Fərz edin ki, Aurora MMC 800 AZN həcmində istehsal etdiyi şirniyyat məmulatlarının satışını həyata keçirir. Satış zamanı 1300 AZN gəlir əldə. Deməli, Aurora bu şirniyyatları neçəyə satıb? 1300 manata satıb. 800 manat həcmində istehsal etdiyi şirniyyatı 1300-ə satıb. Provodka olaraq düşünək, bu 800 hardan yaranıb? 800 yaranıb 202 kredit, 204 debit. Yəni 202-də formalaşmış istehsalat məsrəfləri, hansı ki 800 manat civarındadır, kapitallaşıb 204 nömrəli hesaba. Və 204 nömrəli hesabdan mən onu verəcəm xərcə. Xərc kimi tanıyacağım. Müxabirləşmə olaraq necə qeyd edəcəm bunu? Müxabirləşmə olaraq 601 nömrəli hesab bizim gəlirlər hesabımız. Yəni mən satış edəndə şirkət gəlir əldə edir. Okay? Satış və satışla bağlı əldə olunan gəlirlər 601 nömrəli hesabda çatır. Okay? Satışın da gəlirlərin də müxtəlif növü var. Yəni həm xərclərin, həm gəlirlərin təsnifatı var uşaqlar. Yəni bu ayrıca bir mövzudur. Gəlirlərin təsnifatı ayrıcadır, xərclərin təsnifatı ayrıcadır. Yəni burada var fövqəladə gəlirlər, var fövqəladə xərclər, maliyyə gəlirləri, maliyyə xərcləri, sair əməliyyat xərcləri, istehsalatla bağlı olan xərclər, istehsalatla bağlı olan gəlirlər, sair əməliyyat gəlirləri. Bu gəlirlər və xərclər tam şəkildə bölünür. Ayrı-ayrılıqda təsnifatı var. Bunların ayrıca belə deyək de, hesabat formasında yığılanda ayrıca strukturu var. Bunlar barədə biz ətraflı şəkildə danışırıq. Belə deyək, kurs əsnasında, kurs müddətində. Yəni gəlir burada biz fokuslanırıq sadəcə olaraq əsas fəaliyyətdən əldə etdiyimiz gəlir. 601 nömrəli hesab. Gəlir hesabı pasiv hesab. Bəzən tələbələr çaşdırır. Gəlir necə pasiv ola? Bizə pul gəlir. Biz axı demişdik ki, pasivlər aktivlərin yaranma mənbəyi. Buna bir teorem kimi baxsaq, şirkət rəhbəri, şirkəti quranda onun birinci istəyi nə olur? Gəlir əldə etmək. Düzdürmü? Yəni heç də şirkət qurulanda o belə deyə şirkət ona qurulur ki, mən şirkət quracağam, pul xərcləyəcəm. Yox. O deyir mən şirkət quracağam, pul qazanacağam. Tois onun birinci istəyi pul qazanmaq olur. Və o pul qazanmağına görə də xərclər çəkir. Tois bu çəkdiyi xərclərin mənbəyi yəni o gəlirdi. Bu gəlir qazanmaq ehtirası olmasa onda o xərcləri çəkməyəcək. Deməli bu xərcləri çəkdirən onun o gəlir qazanmaq istəyidir. Ona görə gəlirlər pasiv hesablardır, xərclər aktiv hesab. Biz bunu hasibat bərabərliyində də görə bilərik. Tak, getdi davam edir mövzumuza. Az qalıb. 601 nömrəli hesabın kreditində biz gəlir tanıyırıq. 1300 manat. Çünki biz dedik ki, 800 manata istehsal etdiyi, yəni maya dəyəri 800 manat olan şirniyyatı 1300 manata satdı. 1300 manat bizim gəlirimizdir. 211 nömrəli hesabın debitində isə debitor alacaqlarımızdır. Bu hesabın adı əslində debitor borclardır. Sadəcə o borc yerində tələbədə bir öhdəlik hissi formalaşır. Əslində bu da öhdəlik, amma bu sənin öhdəliyin deyil, sənin qarşında olan öhdəliyin. Kiminsə sənin qarşında olan öhdəliyin. Bu sənin debitor alacağın. Bayaqki misala qayıdaq.
Siz getdiniz kompüter aldınız 1000 manata 180 manat ədəvəsi idi, düzdürmü? Yoxsa 100 manat aldınız 18 manat ədəvəsi idi, yadınız deyil. 1000 manat aldıq real danışaqda 180 manat bunun ədəvəsi idi. Sən aldın öz uçotunu bayaq apardın mal materiallarda. Bəs qarşı tərəf, satan tərəf bu uçotu necə aparacaq? Satan tərəf gəlir formalaşdıracaq. 1000 manat dəyərində bunun gəliridir. Baxın, satan tərəf də ədəvini gəlir kimi tanımır. Niyə? Çünki alan tərəf ədəvini dövlətdən geri alır, satan tərəf isə ədəvini dövlətə ödəyir. Bu ədəvinin əvəzləşməsidir. Bizim əvvəlki webinarımızda bu barədə danışmışıq. Ədəvi əvəzləşməsi ilə bağlı, ümumiyyətlə ədəvi əməliyyatları ilə bağlı da çox mürəkkəb, qəliz, çox maraqlı bir sahədir, hissədir. Burada da satan tərəf sattığı malın ədəvisinin malın maya dəyərinə daxil eləmir. Daha doğrusu gəlirinə daxil eləmir. 601 nömrəli hesabda sırf 1300 manat gəlirini formalaşdırır. Ədəvini isə 521 nömrəli hesab var, vergi öhdəlikləri hesabı onun kreditinə yazır. Niyə? Çünki biz dedik ki, alış zamanı biz mal alırıqsa, ödədiyimiz qarşı tərəfə ödədiyimiz ədəvini biz dövlətdən geri alırıq. Satış zamanı isə bizə ödənilən ədəvini biz dövlətə ödəyirik. Yəni mən satış zamanı aldığım bu gəlir ki var 1300, onun ədəvisi olan 234 manatı dövlətə borcluyam. Ona görə özümdə bir öhdəlik yaradıram ki, mən bunu dövlətə borcluyam. Bəs bu pul mənə hardan gələcək? Debitordan. Bəs 1300 və 234 manat, ümumilikdə 1534 manatı mən debitora yazıram. Kreditdə bölüşdürürəm. Əsas məbləğ gəlirimdir. Ədəvi məbləği isə mənim ədəvi öhdəliyim. Bəs 800 manat necə oldu? 800 manat mənim maya dəyəri xərcimdir. 800 manata başa gəlmişdi, düzdürmü? Mənim 204 nömrəli anbarımda bu 800 manat olaraq qeydə alınmışdı. 800 manat bir şirniyyatın qiyməti deyil, uşaqlar, özünüzü qorxuzmayın. Ola bilər minlərlə şirniyyatdır, sadəcə bir parça ilə satır və bunların ümumilikdə dəyəri 800 manatdır. Və 800 manatı 204 nömrəli hesabdan silməlidir. Niyə? Çünki artıq satıb anbarında yoxdur. Anbarında yoxdursa mən 204 nömrəli hesabdan, yəni anbarımdan bunu azaltmalıyam. 204 nömrəli hesabı krediti yazıram, 701 nömrəli hesabı nəhayət ki debiti yazıram. Gördüyünüz bütün istehsalat siklında, bütün istehsalat prosesində mən sadəcə olaraq malı sattıqdan sonra xərcləyirəm. Hansı məbləğdə? Malın maya dəyəri məbləğində. 701 nömrəli hesab bizim satışın maya dəyəri xərclər. Və burada malın daşınması zamanı çəkir. Bax, ola bilər ki, sən malı satırsan və deyirsən ki, mən malı çatdırmayla bir yerdə edirəm. Çatdırma üçün xərc çəkirsənsə, o sənin inzibati xərcdir. Sənin malın maya dəyərinə aidiyyatı yoxdur. Çünki biz dedik ki, malın maya dəyərinə hansı fazaya qədər olan xərclər daxil olur? Satışa hazır vəziyyətə gələnə qədər. Satışa hazır vəziyyətə gələndən sonra onun başına nə gəlsə, nə xərc çəkilsə, bu sənin inzibati xərcin. Onun satışın maya dəyərinə heç bir aidiyyatı yoxdur. Bax uşaqlar, istehsalat mövzusu çox böyük mövzudur. Əslində, dediyim kimi, biz bunu kurs müddətində iki dərsə keçirik. Biz bunu iki saatlik dərsə, təxmini 4 saat müddətində keçirik. Biz webinarda çox qısa şəkildə məlumat verdik. Çox qısa, belə deyək, əsas məqamları qeyd elədik sizin üçün. Əminəm ki, bəziləriniz üçün bu çox qəliz gəldi. Ümumiyyətlə, ola bilər ki, mühasibatlıqdan anlayışı olmayan tərəflərdir. Və deyirsiniz ki, yox, bu nədir? Mühasibatlıq çox qəliz bir şeydir. Əslində elə deyil. Mühasibatlıq bəli, qəlizdir, mürəkkəbdir, çətindir, maraqlıdır. Amma inanın ki, o yolu tutandan sonra, mühasibatlığın təməli düzgün qoyulandan sonra çox rahat şəkildə siz belə deyək, o belə mühasibatlıq zəncirini yığa biləcəksiniz və çox möhkəm bir formada yığacaqsınız.
Bilmirəm verdiyim informasiya sizə nə dərəcədə yararlı oldu, faydalanabildinizmi, yeni bir şey öyrəndinizmi? Əminəm ki, biraz yəqin ki, çox suallarınız var. Biz indi mikrofonlarınızı açacağıq, sizin dostluq verəcəyi mikrofonlar açılacaq və suallarınızı verə bilərsiniz. Sualları istəyirsiniz, əl qaldırmaqla verə bilərsiniz. Mən sizin sualları eşidirəm. Salam müəllim, axşamınız xeyir olsun. Salam, buyurun. Bir sual vermək istərdim, Buyurun. tam istehsalata aid olmasa da. Məsələn, biz uzun müddətli bir öhdəlik götürürük, onu xərcə salırıq. Amma onu bu dəqiqə, misal üçün 400-lərdədir da, bu dəqiqə ödəyəsi deyilik. Amma cari ayın xərcinə salırıq. Ayın bağlanması zamanı biz onu xərcə saldıqdan sonra növbəti ayda xərcə salmalıyıq, yoxsa bu ay artıq xərcə salmışıq. Adınız necə oldu? Nərmin. Nəmi xanım, xərc bircə dəfə tanıdım. Yəni, mən bir xərci bir neçə dəfə tanıya bilmərəm. Xərc bir dəfə tanıdım. Bu bir. İkincisi, siz dördlərdə, yəni uzun müddətli öhdəliklərdə öhdəlik formalaşdırırsınız. Düzdür mü? Sizin mal almışsınız, pulunu ödəyəcəksiniz və yaxud da bankdan kredit götürmüşsünüz, onu qaytaracaqsınız. Bu sizin xərciniz deyil. Bankdan götürdüyünüz kreditin faizi sizin xərcinizdir və hər ay bu xərci qeyd eləməlisiniz. Ayın bağlanmasında da bu öz əksini tapacaq. Amma bankdan götürdüyünüz kredit, yəni əsas məbləğ, belə başa düşdüm, siz götürdüyünüz kreditdir, düzdür? Məsəl üçün bəli. Hə. Bankdan götürdüyünüz əsas məbləğ borc öhdəliyi. Bu sizin xərciniz deyil. Yəni belə düşünək, siz onu alanda siz gəlir kimi tanımamışdınız, axı ki qaytaranda da xərc kimi tanıyasınız. Siz onu alanda öhdəlik kimi tanıdınız, qaytaranda da öhdəliyin azaldılması kimi tanıyacaqsınız. Amma o bank kreditinə görə ödədiyiniz faiz bu sizin xərcinizdir. Və aylıq siz onu belə deyək, balansınızda əks elətdirməlisiniz, PL-ınızda əks elətdirməlisiniz. Bəli, çox sağ olun, başa düşdüm. Buyurun. Növbəti. Axşamınız xeyir. Axşamınız Mən sabit xərclər, bir də dəyişən xərclər haqqında xeyir. fikriniz mənə maraqlıdır. Yəni ümumiyyətlə sabit xərclər və dəyişən xərclər nə rol oynayır istehsalat sahəsində? Baxın uşaqlar, istehsalat prosesinde ümumiyyətlə götürdükdə biraz belə deyək də qlobal düşünəndə istehsalat prosesi sabit bir prosesdir. Sadəcə olaraq, yəni sırf xammal materiallarla bağlı olan proses sabit prosesdir, sabit xərclər. Məsələn, qayıdaq öz misalımıza. Çörək istehsal ediriksə, bunun bir sezonu yoxdur da, düzdür mü? Sən qışda da eyni reseptlə istehsal edirsən, yayda da, yazda da, payızda da. Hamısında eyni reseptdir. Sən qışda mayasını çox, yumurtasını az vurmursan ki, stabil xərclərdir. Bu sizin sabit xərclərinizdir. Bir də var dəyişən xərclər. Hansı ki istehsalata təsir edir amma dəyişən xərclər. Məsələn, kommunal xərclər. Qışda sənin istehsalatında istehsal elədiyin çörəyin maya dəyəri daha baha olacaq. Niyə? Çünki istehsalat binasının isidilmə xərcləri var. Hava tez qaralır, işıqlandırma xərcləri var. Bütün bunlar sənin istehsalat prosesinə təsir edir və dəyişkən xərclər. Yayda əksinə, yayda hava işıqlığını sən işıqdan istifadə eləmirsən, isitmədən ümumiyyətlə istifadə eləmirsən. Yəni bu sənin istehsal etdiyin çörəyin maya dəyərini aşağı salır. Bax bizdə də məsələn pivə istehsal edirdik. Qış sezonunda pivənin maya dəyəri qalxırdı. Niyə? Çünki pivənin özünün abiyomu aşağı düşürdü. İstehsalat abiyomu aşağı düşürdü. Tələbat azalırdı deyə az istehsal edirdik. Amma bizim dəyişkən xərclərimiz yerində qalıb axı. Mən 1 milyon dənə yox,
500 dənə pivə istehsal edirəm deyə zavod binasını yarı-yarımçıq hissetməyəcəm axı. Tam şəkildə isinməlidir, düzdürmü? 10 nəfər üçün də eyni formada isinməlidir, 20 nəfər üçün də eyni formada isinməlidir. Bir önəmi yoxdur. Bunlar bizim dəyişən xərclərimiz. Sabit xərclər, qısa şəkildə desək, istehsalatla birbaşa bağlı olan xərclər. O dolayı xərclər ki var, bunlar dəyişkən xərclər. Amma istənilən halda bu sizin malın maya dəyərinə təsir edir. İstehsalat prosesində ümumiyyətlə maya dəyərinin formalaşmasında xərcləri maksimum, belə deyək də, düzdür, orada müəyyən bir range var, hansı ki dəyişə bilər. Amma ümumən götürdükdə bir roket fərq olmalı deyil. Stabil olmalı. Xərclər müəyyən faiz civarında, 2-3 faiz civarında oynaya bilər. İstehsal etdiyim malın belə deyək, növündən asılı olaraq. Amma ümumən qlobal bir dəyişikliklər olmalıdır. Məsələn, bunun üçün kontroling şöbəsi var zavodda. Kontroling şöbəsi sırf buna nəzarət edir. Sənin malın maya dəyəri düzgün formalaşıb yoxsa yox. Əgər malın maya dəyəri keçən ayki dəyərdən çox fərqlənirsə artıq araşdırın. Nə baş verib? Bəlkə sən təsadüfən, yəni mexaniki ola bilər, istəmədən ola bilər. Yəni bu belə deyilib, qlobal bir şey deyil. Varsa, səhv varsa düzəldiləcək. Uçot aparanda ola bilər ki, sən inzibati binanın işçilərinin əmək haqqısını səhvən istehsalata vurmusan və o da gedib oturub istehsal etdiyin malın maya dəyərini üzər. Okay? Malın maya dəyəri çox belə ince bir məqamdır və o mütləq şəkildə analiz olunmalıdır. Detallarla bir-bir analiz olunmalıdır. Okay? Çok sağ olun. Buyurun. Növbəti. Salam hanım. Salam. Bir şeye göre narahat edirdim. Bu deməli siz dediniz bu amortizasiyanın kapitallaşması. Ne düzdür burada bu hazır məhsuldan söhbət gedir. Tutaq Evet. ki biz özümüz bir dəzgah istehsal edirik və sonra bu dəzgahla da nə başqa öz belə deyə də materiallarını satacağımız malları istehsal eləyəcək. O dəzgahın istehsalı zamanı ki digər şeylərin avadanlıqların amortizasiyası var ki O onu da dəzgahı biz istehsal eləyən ama avadanlıqlardan söhbət gedir. dəzgahı istehsal eləyən avadanlıqların amortizasiyasını biz kapitallaşdırırıq yoxsa xərcə silirik? Bax, sən bir dəzgah istehsal eləyəcəksən və bu dəzgahdan gələcəkdə öz istehsalatında istifadə eləyəcəksən. Bəli. Və bu dəzgahı istehsal eləmək üçün də özünün başqa bir dəzgahlarından istifadə edirsən. Bəli. O zaman nə baş verir? Sənin bu başqa dəzgahlarının amortizasiyası oturur sənin istehsal etdiyin dəzgahın üzərində. Bu dəzgah sənin əsas vəsaitindir. İndi biz əsas vəsaitlər mövzusunda belə bir şey var da, əsas vəsaitlərin yaranma mənbəyi var. Haralardan yaranır? Əsas vəsait təsisçi tərəfindən kapital qoyuluş formasında ola bilər, şirkətin öz hesabına formalaşmış ola bilər, puldan alına bilər, hədiyyə formasında verilə bilər. Bizim bu dediyimiz ikincidir. Şirkətin öz resursu hesabına formalaşmış əsas vəsaitdir. İstənilən halda həmin əsas vəsaitin istehsalatına çəkilən bütün xərclər orada istehsalatda istifadə, yəni bu dəzgahın istehsalatında işləyən işçilərin əmək haqqısı, dəzgahın istehsalatında istifadə olunan kommunal xərclər, dəzgahın istehsalatında istifadə olunan xammal materiallar, dəzgahı istehsal edən digər dəzgahların amortizasiya xərci, bunlar oturacaq sənin istehsal etdiyin həmən bu dəzgahın dəyərinin üzərində. Və sənin bir aydan, 3 aydan, 5 aydan sonra əlində bir əsas vəsait olacaq və bu əsas vəsaitin dəyəri N olacaq. Həmən bu N o xərclərdən ibarət. Və sən sonra məhsul istehsal edəndə bu dəzgahı sən amortizasiya eləməlisən. Bu dəzgahın da maya dəyəri var. Bu dəzgahın maya dəyəri hardan formalaşdı? Bu dəzgahın maya dəyəri digər dəzgahların amortizasiyası, dəzgahı istehsal edən zaman işçilərin əmək haqqısı, dəzgahın istehsalatında istifadə olunan kommunal və digər material xərcləri, bunlar sənin dəzgahın dəyərini formalaşdırır. Həmən dəyəri də sən ay bay, daha doğrusu illər üzrə istehsal etdiyin məhsulun maya dəyərinin üzərində siləcəksin. Müəllim, öz istəyirəm. Mən yəni nəyə görə deyirəm? Mən bu kursda PMS-də
hazırlaşmışdım, o imtahanı vermişəm. Bu efirə də hazırlaşmışam. Orada bu amortizasiya axı kosta gedir. Orada hamısı kosta gedir. Orada Kost nədir? Kost maya dəyər də. Kost of goods sold. hədə maya Kost da maya dəyər. şey kapitallaşmır axı, bu silinir xərc kimi. Yox, sən əgər avadanlıq istehsal eləyib, bax, sən avadanlıq istehsal eləyib satsan, sən deyən kapitallaşdıracaqsan, satanda xərci siləcəksən. O Amma başqa. sən bunu satmırsan, sən bundan istifadə edirsən istehsalatında. Fərz elə ki, heç bu avadanlığı sən istehsal eləməmisən, sən bu avadanlığı hardansa almısan. Nə fərqi var? Sən onu silməyəcəksən, məhsulun maya dəyərini. Sən onun məhsulun maya dəyərinə illər üzrə silməlisən. Sən onu birbaşa xərcə silməyə ixtiyarın yoxdur. Başa düşdüm. Sağ ol mənim. Yəni Sağ ol. kost dediyim kost da malın maya dəyəridir. Məsələn, uzadıram. Tutaq ki, biri bina tikir, belə deyək də. Özü üçün, belə deyək ki, o binadan istehsal binası tikir də. Orada mal istehsal olunacaq. Orada da məsələn, avtomobillər bu binanın tikintisində mal daşıyır, biri beton qarışdırır. O avtomobillərin amortizasiyası, onda belə deyək ki, o binanın əsas vəsaitinin üstünə gələcək də. Şirkətin avtomobilləridir. Bəli. Bəli, hamısı oturacaq binanın əsas vəsaitinin üzərində. Bina əsas vəsaitinin dəyərinin üzərində. Yani mən onu elə bilmirdim, mən onu elə bilirdim, onlar xərcə silinir. Yo, elə. Bəzən olur ki, hətta istehsalat prosesində uzun çəkəndə istehsalat prosesi avadanlıq artıq tam şəkildə amortizasiya olub, amma hələ istehsalat gedir. Sən avadanlığı tam şəkildə silmisən, Bəli. kapitallaşdırmısan. Tam şəkildə silmisən. Artıq dövriyyənin balansında sənin əsas vəsaitinin qalıq dəyəri sıfırdır. Fiziki olaraq var, ilkin dəyəri var. Bəli, Əsas bəli. vəsaitdən də sən hələ ki istifadə edirsən. Amma qalıq dəyəri sıfırdır. Sən onu tam şəkildə oturdurmuşsan binanın üzərində. Amma hələ bina hazır deyil. Nə vaxt bina hazır olacaq? Nə vaxt sən onu satışa çıxardacaqsan, başlayacaqsan sən onun xərcisini. Oldu, oldu mənim. Çox sağ olun, minnətdarım. Buyurun. Növbəti. Axşam xeyir. Axşamı xeyir. Zöhrə bəy, Manav Kokos Kontrol. Bizdə depodur, bu fast foodlarda, restorandır. Depoda sadəcə sırf istehsalat deposu deyil, daha hazır məhsullar da var, müştərəkdir. Orada ümumi 6 işçi var, onun elə bir ki, 2 xanım yarım fabrikatörü, 2 bəy yarım fabrikatörü, bir ambardardır, bir fəhlə. Yəni yarım fabrikat hazırlanma sırasında ambardarla fəhlənin rolu yoxdur. Bir bilmək istəyirdim bu kommunal xərclər də həmçinin o depoda olan hazır məhsullar da saxlanılır, soyutma kameralarında və yarım fabrikatlar da saxlanılır. Bu zaman bu bölgü nə cür paylaşdırılır? Bu haqda tam yəni şərh istəyərdim sizdən. Bax Zora, bayaq dediyim kimi, əgər işçinin istehsalatla birbaşa əlaqəsi yoxdursa, yəni belə düşünün də, onsuz mən istehsalatım gedər, gedər. Gedərsə deməli bu maya dəyərinin aidiyyatı yoxdur. Okay? Yəni sən o dediyin ambardarsız, sonra bir nəfər də dedin. Yəni Fəhlə, bəli. fəhlə, yəni bunlarsız sənin o istehsalatın gedirsə, istehsalatda istifadə işləmirlər. Daha doğrusu istehsalatda işləyirlər. Sadəcə o hazır məhsulu daşıyırlar, materiallar. Bilavasitə iştirak Yəni eləmir. birbaşa istifadə iştirakı yoxdursa, sən o malın maya dəyərinə salmırsan. Silirsən inzibati xərci. Bəs üzr istəyirəm, bu kommunal xərcləri necə? Orada məsələn işıq var, su var, nə, zibil pulu Kommunal var. xərc sənin istehsalatınla bağlıdırsa, silirsən maya dəyərinə. Yox, inzibati ilə bağlıdırsa, silirsən inzibati xərci. Orada misal üçün ambardarın otağı var ki, kondisioner orada işləyir, amma O istehsalat heç bir inzibatı. aidiyyatı yoxdur. O inzibatı. Ama eyni yerdədirlər de, eyni yerdə iş. Olsun. O inzibatı. Ola bilər ki, Tamam. Zora, belə bir şey ola bilər ki, sənin heç ofis binan yoxdur. Bir dənə zavodun var. Zavodun içində balaca bir dənə otaq kəsmisən. Sən burada istehsalat, bu da mənim inzibati otağımdır. Düzdürmü? Bəli. İkisi bir yerdədir də. Sən fiziki olaraq bunları ayırmadın ki, ikisi bir yerdədir. Sadəcə olaraq inzibati bina ilə inzibati xərclərin gedir xərcə, istehsalatla bağlı xərclərin gedir sənin məsələn. Bu Bir bilirsən de niyə çok görədir? üzülsün. Bəli. Bu bilirsən nəyə görədir? Sən sabah mənfəətinə baxanda görürsən ki, məsələn mənfəət hardan formalaşır? Mənfəət bizim var satışdan gəlir miyiz? Satışla bağlı
satışla bağlı çəkdiyimiz xərclər, yəni satışın maya dəyəri, bayaq dediyimiz cost, Bəli. satışdan formalaşan mənfəət. Satışdan formalaşan mənfəət heç də sənin ümumi mənfəətin deyil. Ola bilər sənin satışdan mənfəətin formalaşıb, amma ilin axırında mənfəətə baxırsan yoxdur, zərərdəsən. Niyə? Sənin inzibati xərcin yoxdur. Bayaq dediyim kimi sən bir sahibkar olaraq açıb baxanda sən uje satışın maya dəyərinə baxa bilmirsən. Sən birinci inzibati xərclərə baxırsan. Çünki görürsən ki, sənin normal satışdan mənfəətin var. Deməli, inzibati xərclərini azaltsam sən mənfəətə çıxa biləcəksən. Məsələn, bizdə zavodun çox yaxşı vaxtlarında yeni il şənliyi keçirildi. Birinci il keçirildi Hyatt Regency-də, ikinci il keçirildi Kempinski Oteldə, üçüncü il keçirildi şirkətin yeməkxanasında. Niyə? Çünki birinci, ikinci il vəziyyət çox yaxşı idi. Bu inzibati xərc problemimiz yox idi. Üçüncü il inzibati xərc problemimiz yarandı və gördük ki, mənfəət artıq yoxdur, zərərə gedir şirkət. Bu xərci kəsdik. O yeni il tədbirinin hansısa bir bahalı restoranda və yaxud oteldə keçirilməyib də şirkətin yeməkxanasında keçirilməyinin mənim istehsal elədiyim pivəyə bir aidiyyatı yoxdur axı. Evet, Resept çok. həmən reseptdir, satış həmən satışdır. Sadəcə olaraq mən mənfəətimi formalaşdırdım. Mən inzibati xərclərimi ayırdım. Və bu xərci də ayırmağım, maya dəyəri xərcini də düzgün formalaşdırmağın əsas məqsədi budur. Bizim bir rəhbərimiz var idi. O kommunal, məsələn, gəlir inzibati istehsalat binasına girirdi. Sadəcə istehsalatla maraqlanırdı. İnzibati binaya girirdi. Gəlirdi, məsələn, görürdü koridorda işıqlar yanıqdı, söndürürdü, gedirdi. Gəlirdi, girdi, bir otağa baxdı, məsələn, pəncərəni açmışıq, işıq düşür, işığa ehtiyac yoxdur, işıqları söndürürdü. Soruşmurdu səndən bu sənə lazımdır yoxsa yox. Sadəcə söndürürdü, gedirdi. Çünki bilirdi ki, bu inzibati xərcdir. O istehsalatın xərcini o dəyə bilməz, çünki dəysə onun maya dəyərinə təsir edir. O malın keyfiyyətinə Keyfiyyət. təsir edir. Bir də çox üzr istəyirəm. Bu taşıma necə bizdən maşın filiallara daşıyır həmin ürünlərə, istər yarım fabrikat olsun, O istər də inzibati hazır. xərc. O inzibati xərcdir. Daşınma xərcin, əgər mal materialın daşınmasından söhbət getmirsə, bax məsələn ola bilərsən xaricdən material almısan, daşınma şirkəti onu gətirib sənin zavoduna çatdırır. Bu Yo yo, zaman daşınma sırf xərci özümüzsən. onun malı. Amma sırf özün istehsal elədiyin məhsuldur və yaxud da alıb satdığın məhsuldur, sən Bəli, dasıtma bəli. edirsən, sadəcə çatdırılma xidməti edirsən, o Filiallara, sənin bəli. inzibati, o sənin inzibati xərcin, onun Ha, maya oturmur dəyərinə. maya dəyəri. Yox, yox, maya dəyərinə yox. Çox sağ olun, Xərc, teşekkür ederim. xərcdir. Yəni bunu xərc kimi tanıyırsan, amma maya dəyər xərcdir. Tamam, teşekkür. Xərclərin də təsnifatı var da, gəlirdən çıxılan xərclər var, gəlirdən çıxılmayan xərclər Ha, var. təbii olaraq. Ha, bu gəlirdən çıxılan xərcdir. Sadəcə olaraq daşınma xərcindən söhbət gedir. Sadəcə olaraq maya dəyərinə aidiyyatı yoxdur. Çox sağ Buyurun. Növbəti məsələ. Salam. İlk öncə Salam. dərsə görə minnətdarlığımı bildirirəm. Və sualım belədir ki, force major xərclər biz nə zaman sala bilirik də? Yəni Baxın, force major xərc diye bir şey yoktur. Fevqəladə xərclər var. Fevqəladə xərclər nə? Fevqəladə xərclər bu sildiğiniz dediğiniz force major situasiyalarda yaranmış xərclər. Məsələn, deyək ki, hansısa bir inzibati binadır, yanğın baş verir. Yanğın zamanı binaya müəyyən zərər verir. Bu zərərin aradan qaldırılması üçün sən şirkət cəlb eləmirsən ki, gəlsin, bu söküntü işlərini eləsin, təmizlik işlərini eləsin və s. və ilaxır. Bu sənin fövqəladə xərcin, yəni sizin dinləndirsə force major xərcin. Və sən bunu əgər ümumiyyətlə istənilən xərc, əgər gəlirdən çıxılan xərclər siyahısına aiddirsə və bunun təsdiqləyici sənədi varsa, müqaviləsi, elektron qayməsi, sən bunu xərc kimi tanıya bilərsən. Məsələn, elə xərclər var ki, gəlirdən çıxılmır və xərc kimi tanınmır. Bayaq dediyim, yeni il tədbirinə çəkildiyi korporativ xərc. Bu gəlirdən çıxılmayan xərcdir. Vergi bunu xərc kimi tanımır. Amma o fövqəladə xərci xərc kimi tanımır. Fövqəladə hadisə zamanı sənə dəymiş zərəri xərc kimi tanımır. Okay? Aydın oldu məsələ?
Müəllim, bir sual vermək istərdim mən. Deməli, Buyurun. sabit xərclərə, məsəl üçün, həm maya satışın ya maya dəyər daxildir, maaş daxildir. Bir də şey də dediniz də, kommunallar da daxildir. Elə mən elə bildim o dəyişkən xərci daxildir. Yox, yox. Kommunal dəyişkən xərci. Maya dəyərində sabit xərclər sırf reseptlə bağlı olan xərclərdir. Əmək haqqı özü dəyişkən xərcdir. Ola bilər sən işçiyə hansısa bir ayda bonus verərsən, dəyişdir. Yəni, deyək ki, istehsal elədiyim məhsulun reseptində, strukturunda hansı materiallar işlənirsə, bu materiallar sabit xərclərdir. Qalan bütün xərclər dəyişkən xərclərdir. O əmək haqqısı da, o kommunal xərclər də, bunlar hamısı dəyişkən xərclər. Bəli, mənim şey də reklam xərci də dəyişkəndir, kommunal da dəyişkəndir də. Reklam xərci ümumiyyətlə sənin satışının maya dəyərinə aidiyyatı yoxdur. Bu kommersiya xərci. 711 nömrəli hesabda uçur. Yəni 701 nömrəli hesaba aidiyyatı yoxdur. Biz nə demişdik? Bəli, bu. Biz demişdik ki, məhsulun maya dəyəri hardan formalaşır? Maya dəyəri xərci. Məhsul satışa hazır vəziyyətə gələnə qədər. Reklam sonrakı proses. Reklam sonrakı proses olduğuna görə sən onu kommersiya xərci kimi silirsin. Yəni onun maya dəyərinə aidiyyatı yoxdur. Bəli, çox sağ olun. Təşəkkür edirəm Buyurun. məlumatlar. Növbəti. Salam, axşamınız xeyir. Salam. Webinar üçün təşəkkür edirəm. Mənim də bir neçə sualım olacaqdı. Suallarımın əslində bir küt sualım var. Eyni anda verim, yoxsa sırayla? Ver. Məsələn, birinci sualım məzuniyyət maya dəyərinə aid edilir. İstehsalat Edilir. edilir. Əgər istehsalat işçisinin məzuniyyəti ise edilir. Məzuniyyəti, ezamiyyəti fərqi yoxdur. Məzuniyyətə aid edilir də. Okay. Evet, edilir. Ki, məsələn, itkiyə getmiş mallar ola bilər də istehsalatda. Onlar da maya Evet. dəyər gedir. Yoxsa bu şirkətin Yok. siyasətini olaraq dəyişə Təbii bilər. itki normaları, təbii itki normalarını siz inzibati xərc kimi silirsiniz. Orada da uşaqlar, her istehsalat prosesinde normalar var. Yani ben her sınav dağılan məhsulu götürüm, xərç kimi silim olmaz. İstehsalatda, ümumiyyətlə, istehsalat prosesinde utilizasiya deyilən bir şey var. Utilizasiya nədir? Hazır məhsulun məhv edilməsi. Bu çok belə dedik, geniş bir prosesdir. Utilizasiya prosesi zamanı mütləq şəkildə sən vergidən nümayəndə cəlb eləməlisən, o gəlməlidir, aktlaşdırmalıdır və onun gözünün qarşısında bütün bu məhsullar utilizasiya olunmalıdır. Bir də var təbii itki normaları. Məsələn, deyək ki, yenə öz zavodumuzdan misal göstərəcəm. Məsələn, pivə doldurulan zaman liniyadır, gedir. Butulka, krışka bağlandı, butulka sürüşdü, düşdü, qırıldı. Nə baş verdi? Butulka da zay oldu, içindəki pivə də zay oldu. Yəni mənim həm hazır məhsulum zay oldu, həm də sınmış butulka artıq yoxdur. Material anbarından bir butulka əksildi. Bunlar da aktlaşdırılır. Norma daxilində olan hissə inzibati xərcəsidir. Yəni Anladım. bunun üçün vergidən nümayəndə cəlb eləməyə ehtiyac yoxdur. Yəni bir butulka sınıbsa onun vergidən nümayəndəyə ehtiyac yoxdur. Sən vaxtı keçmiş məhsulu utilizasiya edirsənsə və yaxud da hər hansı bir başqa məqsədlə utilizasiya edirsənsə, bu zaman mütləq şəkildə vergi cəlb olunur. İndi orada başqa vergi situasiyaları var, ƏDV-si ödənilir və s. və ilaxır. Bu başqa məsələ. Norma inzibatiyə gedir. Normadan kənar maya dəyərinə də belə başa düşdüm. Yox, yox, yox. Normadan kənar, ümumiyyətlə, normad hissəsi inzibatiyə gedir. Normadan hissəsi böl normadan yuxarı hissəsi bölüşdürülməmiş mənfəətdəsi. Gəlirdən çıxılmayan, Bəli. okey. Bir də məsələn, istehsalat işçilərinin yemək və servis xərcləri ola bilər də. Bəs onlar maya dəyərinə getməlidir, Yox, yoxsa yox, yox. şirkət yenə sərf Aidiyyatı yoxdur. Ümumiyyətlə yemək xərcləridir, shuttle bus'lardır, cateringdir, shuttle bus'dır. Bunlar kişilər hansı ki evini aparır, evindən gətirir, avtobus servis xidmətləri. Bunlar hamısı gəlirdən çıxılmayan xərclər. Onlar aslında əmək haqqı kimi sayılmır ki, işçinin əmək haqqısı deyə bilərik də aslında yemək və servis xərclərinin. Yemək işçinin əmək haqqısına o vaxt daxil edilir ki, həmin o yemək pulunu işçinin əmək haqqısına daxil edirlər, vergiləri tuturlar, daha sonra həmin əmək haqqını onun içindən çıxardırlar. Məsələn, işçi əgər 1000 manat alırsa, artıram deyirlər ki, 30 manat sənin yemək pulundur. Onun o əmək haqqının hesablanma blankı var. İstəsəz onu HR-dan, siz görəcəksiniz ki, sizin əmək haqqınızın üstünə 30 manatı gəlib,
vergilərinizi tutub ondan sonra 30 manata çıxıb. Yəni siz bunu hiss eləmirsiniz. Siz sizə söz verilən əmək haqqını alırsınız. Amma onlar o 30 manatın üstündə dövlətə əlavə vergi ödəyirlər. Və həmin o 30 manat da gəlirdən çıxılmayan xərcdir. Biz mən yəni maliyyə uçotu baxımından Hə, soruşurdum. maliyyə uçotu baxımından heç. Mən dediyim vergi uçotudur. Maliyyə Maliyyə uçotu baxımından bəli. Maliyyə uçotu baxımından bu xərcdir. dəyər Hamısı xərcdir. haqqıdır. Yox, yox. Maya dəyər. Təəssüf ki, maya dəyər deyil. Deyil. Yox, yox. Bu sadəcə olaraq sənin maliyyə uçotunda ümumiyyətlə kasad. Maliyyə uçotunda heç işçilərin əmək haqqını da salmırlar. Maliyyə uçotunda iki dənə şey var. Gəlir və satışın maya dəyəri. Satışın maya dəyəri də nədir? Sırf mal material xərcləri. Yəni bu kommunallardır filan deyici olaraq salmırlar. Maliyyə uçotunda. Ama vergi uçotunda bu salınır. Maliyyə uçotunda nədir? Maliyyə uçotunda təsisçiyə verilən məlumatdır və təsisçi deyir ki, mən pul ödəmişəmsə, bu mənim xərcim. Mənə maraqlı deyil, bu vergi bunu qəbul eləyir, eləmir. Pul məndən çıxıbsa, bu mənim xərcim. Bir de kömekçi istehsalat onda yəqin onlar da deyir sımaya değerine ait değil. Yok, yok. Kömekçi istehsalata destek Yox, herhangi. yox. Heç biri olan maya. Çünki onsuz da sənin maya dəyərin gedəcək. O olmasa belə gedəcək. Belə deyim, istehsalatın gedəcək. O istehsalatın ayrılmaz bir hissəsi deyil. Aydın. Çok sağ olun. Teşekkür ederim. Buyurun. Növbəti. Salam Şahim Əli. Tamam. Mənim sualım maya dəyərinə bağlıdır. Bizdən asılı olmayaraq qeyri-ixtiyari şəkildə belə deyim, xərclərimiz artıbsa və maya dəyərinə təsir edirsə, bazar malımız bazar dəyər bazarla uzlaşmırsa, bazar dəyərini. Bu zaman nə etmək lazımdır? Şirkəti bağlayıp getmeye lazım. O fikirləşmir yani. Necə sizin tənzimləmək olar? belə deyim, aldığınız mal materialların mən elə başa düşürəm eldiliyini etsin, mayası qalxır. Bəli. Düzdür mü? Sən də sattığın malın satış qiymətini artıra bilmirsən. Aha, bazar dəyərinə uzlaşma yəni. Yəni ya artırmalısan, satmamalısan, ya da ki elə istehsal elədiyin məhsulu ya ucuz satmalısan, ya da elə istehsal elədiyin qiymətdə satmalısan. Bunu dediyim kimi, əgər başqa bir çıxış yolunuz yoxsa, başqa çıxış yolum dediyim nədir? Yəni malın maya dəyərini azaldıb və yaxud da satış qiymətini artırma kimi bir şansınız yoxdursa, yəni o biznesə vaxt itirməyə dəyməz. Okay. Növbəti. Alo. Buyurun, Sağ olun, eşitmem. xoşlanmışsınız. Bir şey soruşmaq istəyirdim. Deməli, istehsalat sahəsi başqa firmada tenderdə qalib olub, tutaq ki, amma hansısa dövlət müəssisəsi üçün, məsələn, xüsusi geyim, düzdür? Həmin dövlət müəssisəsində o neçə nömrəli hesabda olmalıdır, xüsusi geyim, belə deyim. Məsələn, vergili orqanlarının geyimi və yaxud başqa gömrüyün geyimi, belə deyim. Onların Onların inzibati xərcində. İnzibati xərclərdə olur, Yəni, düzdür. sadəcə inzibati xərcdir. Yəni, vergi orqanında bir istehsalat yoxdur ki, sən deyəsən ki, bu vergi mütəxəssisinə, müfəttişinə geyim almışıq və bu geyimi mən atıram hansısa bir məsrəfin üstünə kapitallaşdırırıq. Yoxsa sən aldığın dönəmdə, cari dönəmdə silirsən o O inzibati. bayaq dediniz, üzr istəyirəm, o mal material söhbəti. O hansına aiddir? Mal üçün ayrı dediniz, material üçün ayrı nəsə. Qayda kimi dediniz? Yəni xüsusi geyim hissəsi necə, hansına aid olur? Yəni Yox, əsas məsələn, istehsalat binasında işləyən işçilərin, məsələn, çörək bişirən xanımların xüsusi geyimi var, ağ geyim var. Bu ağ geyimə verilən pul sənin istehsal elədiyin çörəyin maya dəyəri. aha. Amma Okay. hardasa tenderlə, müqavilə ilə alınıbsa. Fərqi yoxdur, onun heç bir önəmi yoxdur. Tender müqavilə sənin üçün olan bir şeydir.
Yəni tender müqavilə nədir? Şəffaflığı tənzimləmək üçün olan bir şeydir ki, mən bazarda xalam oğlundan almadım da, bunu bazarda 5 nəfər var idi, onların içindən seçdim onu. Aha, başa düşdüm necə. Mənə elə bir ki, şirkət tərəfdən yox, dövlət orqanı tərəfdən maraqlı idi ki, yəni bu xüsusi geyim malmaterialının hansı hissəsinə aiddir? Valla fərqi yoxdur. Bu dövlət orqanıdır, özəl müəssisədir. Uçot hər yerdə uçot. Heç bir fərqi yoxdur. Aha, başa düşdüm. Çox sağ olun. Buyurun. Tak, növbəti. Bir de dedi bayağı dedim siz onu fövqəladə hal kimi nəzərdə keçirdik. Onu biz eğer hansı hesabat hansı neçə nömrəli hesabatla biz yaza Sizin bilərik? nömrəniz 751'dir. Fövqəladə xərclər 750, yox 751 maliyyə xərclər. 741 olmalı fövqəladə xərclər. Hesablar planına baxsanız görəcəksiniz. Aşağıda 7'lərin içində səhv eləmirəmsə 741. Oldu, təşəkkür edirəm. Buyurun. Növbəti və yekunlaşdıraq. Salam, axşamınız xeyir olsun müəllim. Çox sağ olun Xeyir. öncədən. Belə Buyurun. bir sual var sizə. Deməli, müəssisə bina tikintisi ilə məşğuldur və 4 ilə bu binanı hazırlayıb təhvil verəcək vətəndaşlara. Lakin bu binanın deməli istehsal xərcləri olur. 202 atılır bu xərclər. Bəs 203. bina tikilməyən necə? 203. Bəli, 203. Bəs müəssisə binanı hələ təhvil verməyibsə və vətəndaşlardan gəlir əldə edir. Bu müəssisənin avans kimi göstərirsə, bəs bu müəssisənin gəliri necə olacaq? Bu 4 il ərzində necə, məsəl üçün, Bir dəqiqə. bəyannamə tərtib ediləcək ki, vergiyə Təhvil gəlir olsun? verməyib, sən necə gəlir əldə edir ki? Belə deyək də, indiki dövrdə ilkin ödəniş olur. 15 min, məsəl üçün, vətəndaşlar ödəniş edirlər. O Sonra sadəcə olaraq hələ avans ödənişidir. 4 il ərzində hələ ancaq avans göstərəcək, onu da əgər təhvil Bəli, verməyibsə. avans olaraq göstərəcək, çünki o təhvil verir. Təşəkkür edirəm. Yəni, istənilən halda pulunu qaytarıb evi geri götürə bilərdi, düzdür? Bəli. İndi Onunla bir avans. müəyyən bir səbəblər ola bilər ki, məsəl üçün, davamlı elə bir məsələn var ki, davamlı ödəyə bilməsə vətəndaş 3-4 aydan sonra pulu geri qaytarmırlar və pul da batır. Belə bir hallar da olsa. Olur. Hə, pul geri qaytarılmır, qalır və artıq bu onu belə deyək də gəlir kimi tanımalıdır. Əgər rəsmi göstərəcəksə gəliri kimi tanımalıdır. Çünki vergi ona pay verməyəcək. Tamam, teşekkür ederim. Çok sağ olun. Buyurun. Son səhv eləmirəmsə İsmira xanımdır. Bir dənə sizi də eşidək, yekunlaşdıraq. Şahin müəllim, mən düzdür bayaqki sual yönləndirmişdim sabit xərclərlə dəyişən xərclər barədə. Aha. İndi orada sizin qeyd etdiklərinizə qulaq astım, amma orada belə bir nüans var ki, ümumiyyətlə deyilir ki, sabit xərclər odur ki, istehsalat prosesinə başlanılıb başlanılmamasından asılı olmayaraq, yəni istehsalat sahəsinin, yəni məcbur olaraq çəkdiyi xərclərdir. Məsələn, fabrikin kommunal xərcləri ola bilər. Məsələn, hər Yok bir yok yok. istehsal Bak. Bir dakika karıştırmıyor. Bak. Sen istehsalatta sabit xərclərdən danışırsansa bu material xərclərdir. Yox, inzibati binada sabit xərclərdən danışırsansa bu sənin dediyin xərclərdir. Amma bunlar belə sabit deyil. Kommunal xərclər belə sabit deyil. Bəli, ad olaraq sabitdir. Sənin hər ay kommunal xərcin var, amma dəyər olaraq bu sabit deyil. Yəni Bilirəm. hər ay sən fiks bir məbləğ işlədəcəksən diye bir şey yoxdur. İnzibati binada hemen o kommunal xərc sənin sabit xərcindir. Ama istehsalatta senin sabit xərcin sırf reseptle, maya değeriyle bağlı olan xərclərdir. İndi o reseptlə olan məsəl üçün xərclər də dəyişə bilər də. Bəzən xam malın məsəl üçün maya dəyərinin qiyməti çoxala bilir. Bayaq bir xanım da qeyd etdi ki, bizdə maya dəyər Bəli, artıq. qiymət çoxalabilir. Ama bu zaman sen resepti Yo, değiştireceksin. nə? Reseptin necə? Reseptin değerini değiştireceksin. Ya, yəni ümumiyyətlə sabit dəyişən xərclər adı üzərində insan məntiq məsəl üçün formalaşdırır ki, yəni sabit xərclərdir, dəyişən də dəyər olaraq dəyişən xərclərdir. Amma sabit dəyişən xərclərə yanaşma belədir ki, yəni o sözə fokuslanılmayıb da ki, bu sabit xərc
Ola bilər bir ay sənə 500 manat gələ bilər, ikinci ay sənə 700 manat gələ bilər məsələn. Amma sabit xərc oldu ki, məntiqi odur ki, fərqi yoxdur. İstehsalata yəni başlamaya da bilərsən. Amma məcbursan ki, kommunal xərcləri sən ödəyəsən. Məcbursan ki, orada məsəl üçün hansı avadanlığın tutalım ki, xarab olub onu təmirə verəsən. Yəni hələ istehsalata başlamadan belə çəkməyə məcbur olduğun xərclərə sabit xərclər deyilir. Və məsəl üçün direktor. Çünki direktor istehsalat sahəsinə başlayan kimi mütləqdir ki, sən ora bir direktor qoymalısın. Onun maaşı belə, əmək haqqısı belə sabit xərclərin içində gedir. Bir də bu məsəl üçün sabit xərclərdə belə bir nüans var ki, istehsalat sahəsinə başlayandan sonra sabit xərclər uca başlayır. Məsələn, nə qədər istehsalatın çoxalırsa, sabit xərclərin bir o qədər belə deyim də gözə görsəmir. Yəni 10 dənə tam çörəkdirsə, 20 dənə çörəkdə sən uca gətirdiyin gəlir, həmin o sabit xərcləri azaldır. Yəni sabit xərclərin bir müddətdən Sen sonra getirip gəlirlə örtüşür. Yəni amma dəyişən xərclərdə belə bir şey nüansı yaranır ki, dəyişən xərclər orada marjinal xərci məsəl üçün meydana gətirir. Marjinal xərci nə olur? Yəni dəyişən xərcin artdıqca marjinal xərcin də tutalım artır da. Yəni o bir yerdən sonra deyilir ki, sən məsəl üçün tutalım ki, istəyirsən ki, 100 dənə yox 200 dənə çörək istehsal eləyəsən, amma 200 dənə istehsal elədiyin çörək sənin dəyişən xərcləri artırır deyən, istər-istəməz üçün məcbursan ki, sənə çünki 100 dənə çörək sərf eləyir də, belə deyir ki, 200 dənə çörək sərf eləmir. Bu məsəl üçün sabit xərclərlə dəyişir. İndi mən onu sizdən soruşurdum ki, yəni bu xərclərə əslində diqqət etmək, məsəl üçün o xanım deyir, bizə deyir, ucadır, maya dəyəridir, baha başa gəlir. Məncə onlar dəyişən xərclərə fikir vermədilər ki, dəyişən xərclərlə onlar. İndi bilmirəm, bəlkə mən belə düşünürəm. İndi Baxın, düzdür, Zöhrəm, sizin siz də şərhinizi soracağım. danışdıqca gətirib istehsalata bağlayırsınız. Düzdür mü? Yəni Hə, istehsalatla yəni bağlı. Siz istehsalatla deyirsiniz, bağlı. işçi zavod işləmir, amma bu işçiyə əmək haqqı verir. Bəli, zavod işləmir, işçiyə əmək haqqı verir. Amma hara silir bu əmək haqqını? Xərcə silmir axı. Kapitallaşdırır. Çünki bu Hə, bir aha. istehsalat binasının işçisinin əmək haqqısıdır. O istehsalat binasının işçisinin əmək haqqısını 15 gün zavod işləyibsə istehsalatı 15 gün inzibatiyə silə bilməz. Bu tam şəkildə onu silir istehsalata və xərc ümumiyyətlə yoxdur burada. Baxmayaraq ki, əmək haqqıdır, burada xərc yoxdur. Və ayın axırı sən müqabilləşmə verəndə, sırf bu əmək haqqından götürək, müqabilləşmə verəndə sən verirsən kredit kreditor, debit verirsən 202. Hələ burada xərc yoxdur. Xərc nə vaxt olacaq? Sən o istehsalat binasında mal istehsal edirsən, o kommunal xərc oturacaq onun üstündə. Yox, o Və bu yerdə haqlısınız, düz deyirsiniz. Bir də o xərclərin silinmək hissəsi var da. Yəni o da müxabirləşmə olaraq yenə həmin qaydadır. Yəni silinmək üçün nə baş verməlidir? İstehsal. Amma bu sabit dəyişən xərclərin bəlkə də müxabirləşmədə böyük bir rolu yoxdur, amma ad olaraq bu fərqi, yəni belə deyim də, İndi bunu bilmirəm. Mühasibatçılıq sahəsində bu bizim nə işimizə yarayır? Biz indi birbaşa xərclər başa düşdük, dolayı xərclər başa düşdük ki, bunları hansı maya dəyərini 30 duraq yoxsa inzibati xərclərdir yoxsa dolayı xərclər, yəni belə deyim. Amma ki bu sabit xərclərlə dəyişən xərclərin bizə yox, müqabiləşmədən birbaşa dolaylı da belə deyək də ayırdıq. Birbaşa xərcləri ki, sırf istehsalatın maya dəyərinə təsir edən Ha, xərclər. maya dəyəri, Dolaylı yəni xərclər ona də görə ayırırıq da bunları bilmək üçün. Ha. ya amma sabit Sabit. dəyişkən yenə mən dediyimdə qalıram ki, sabit dəyişkən xərclər heç də o xərc deyil ki, mən hər ay bunu çəkirəmsə, bu mənim sabit xərcim. Yox, elə bir şey yoxdur. Onda belə çıxır ki, zavodun çəkdiyi xərclərin 99%-i. Çəkmək məcburiyyətindəyəmsə, yəni məcburam, istehsalatı fabrika açmışam, hələ istehsalat heç nə bir məhsul ortaya qoymamışam, amma şu məcburam ki, mən bu xərci çəkəm, başqa yolum yoxdur. Fabriki durub bağlamayacağım da, yəni gözləyəcəm, məsəl üçün tam ki, lisenziya alınmalıdır. Fabrik qurulub, hər şey avadanlıq qoyub, amma lisenziya söhbətləri bilirsiniz də, bəzən uzana bilir. Bəli. İstər-istəməz sonra qoyulan xərcin sayı, siz dediyin ki, bir xərc sayılır. O xərc sonradan silinməsi artıq istehsalat prosesi baş verəndən sonra onlar yerbəyer olunacaq. Amma bir də yəni ilk öncə uje nəzəriyyədə bu sabit xərclərlə dəyişən xərclər nəzəriyyəsində, yəni ki, bu qaydalar var. Mən onu yəni indi düzdür başa düşdü sabit xərclər deyək ki, budur, dəyişən xərclər budur. Amma bunu biz mühasibatçılıq sahəsində nə işimizə yarayır, müxabirləşmə hissəsində nə işimizə yarayır, o mənim ağlımda biraz sual Bax, olaraq. Esmira, ümumiyyətlə
Xərclərin təsnifatında birbaşa, dolayı, sabit, dəyişik. Hı. Bu cür bölgü yox. Yəni Hı sən uçot aparanda belə bu bölgünü aparmırsan. hı. Uçot Hı. aparanda xərclərin fiks təsnifatı var. Var investisiya xərcləri, var hı. əməliyyat xərcləri, bir də var maliyyə xərcləri. Bu üç xərc əsasında sən bölgü aparırsın. O investisiya xərcləri bölünür, maliyyə xərcləri bölünür, inzibati Hı. xərcləri bölünür, əməliyyatla bağlı olan xərclər. Bütün bunlar hamısı bölünür. Ama heç birinin içinde bunun sabit, değişken, dolayı, birbaşa olduğu yok. Bu sadece olarak senin için olan bir şeydir ki, sabah senden soruşsalar ki, bak, deyir ki, malın maya değeri niye böyle yukarıdır? Deyir ki, bəs, yaxşı, bunun xərclərin bölgüsünü gətirsən de gətirsən xərclərin bölgüsünü. Deyirsən, bak, bu İş xərclər. asanlaştırır. Ha, bu xərclər benim birbaşa xərclərimdir. Bu xərclər dolayı Sistemleştirir. xərclər. O xərclər mənim, sabit xərclər mənim, dəyişkən xərclər. Bitdi getdi. Ha, başa düşdüm. Çox sağ olun Şahin Bey. Çox sağ olun. Buyurun. Minnətdarım. Teşekkürler. Sağ olun siz de qoşuldunuz, vaxtınızı ayırdınız. Təxmini bir 2 saata yaxın bir yerdə olduq. Ümidvaram ki, neyse bir köməkliyim dəydi sizə. Sağ olun. İnşallah. Nə vaxtsa görüşərik. Bakı balaca şəhər. Sağ olun.